Alo deməyiniz kifayətdir. Lalə Azərtaş yanınızdadır. Onu bağışlamaq olar mı? Bu bir ailə faciəsidir. Dedim ki, aydın olmadı sənə. Erkən nikahın növbəti qurbanı. Yüzlərlə, minlərlə toy tarixləri təxirə düşdü az yaşlılar üçün. Nişan geri qayıtdı. Bu balalarımızı xilas edərik. Onlar bizim sabahımız, gələcəyimizdir. Deyilən bütün sözlər bu dairədə həyata keçirilir. Çox xahiş edirəm, yaxınlaşasız bura. Cavid itən günü. Nə görmüsən? Kimə nə demisən? Mən aldım! Nəsir dairəsi tapa. Tapdıq sənin qızını. Tapdıq! Təbrik edirəm! Əfsanəni axtarıb tapdıq. Axtarış genişləndirilir. Öz mini avtomobilinlə heç vaxt bu kəndi tərk eləmir. Sən öldürdün, gələrkən. Yalan dedi, Dormotu. Mahir, bugünə qədər mənə yalan danışmıqam? Bəli. Şəhid anasının üzü güldü. Mənim üçün ən böyük xoşbəxtlik budur. Mənim simam həyatı boyu dəyişməyəcək deyə təsir dairəsinin məqsədi heç vaxt dəyişməyəcək. Mən müraciətim odur ki, evladımı gəzirəm. Sara hələ də Sara adı ilə böyüyür. Sara bugün 39 yaşlı Saradır, yoxsa bəlkə Gülçöhrədir? 39 ilin müəmması Nazirlikdən cavab gəldi. Təxmin edirsənmi, bizə hansı iddia daxil olub? Keçmiş həyat yoldaşınız zəng eləyib. Həyat yoldaşın danışdığı yerdə o bir həyat yoldaşı telefonu əlinə alıb. Peki, sən haqqında yaxşı söz deyir. Sara övladlığa verilib, yoxsa dünyasını dəyişib? Samirə. Sizin də bəli, adı Samirədir. Və deyirlər ki, o əslində Saradır. Kimdir? Bizim Saranı tapa bilərik, tapma ehtimalımız ola bilər. Birazdan. Altı ildir bu məsələ bitib. Bitmir, bizdən ötürü bitmir, xadəm alın. Biz qutarmışıq. İntihası biz mərkəmədə, polisdə gəzməkdən ölmüşük. Qapıda bir töyü da qoymuq var da. Mən haqqım istəyirəm, başqa bir şey istəmirəm. Mən öz haqqım istəyirəm. 24 günün gəlini ata evinə qayıtdı. İndi toydur, toyun sabahıdır. Sabahın xeyir, ay gəlin. Nə baş verir Azərt xanım? Gəlin. Aha, aha. Onu heç danışılası döyür. Amma keçmiş qudalar bir-birindən əl çəkmir. Qarşı tərəfin özünü eşitmək istəyirəm. 6 il əvvəl Samuxda baş verən müəmmalı hadisənin günahı kimdədir? Mənim özümə də çox maraqlıdır ki, orada nə baş verir? Qudası afətin ittihamlarına cavab verəcəkmi? Mən də deyirəm, mən sən deyənə inanmıram. İnanmısın, özüm işin. Özüm inanmıram. Bizdən sonra, neçə ildən sonra ərə verib, bilmirəm. Siz ondan yola verməyib, dadını dəli qoyur, sizlərə salıb. Oğlun aləsini dağıdır, ikinci aləsini həstə dağıdır. Sən oğlunun haqqında cinayət işi açmalıydılar. 6 il dalbadal bir insanı eyni şey üçün məhkəmiyə verməzlər. Sürmürük, təbii, sürmürük. Birazdan. Atalığı versin, bizim üçün birinci budur, arzu bundan bağlı gəlmişdir. Arzu istəyinə çatdı. Vəfadar oğluna atalıq verdi. Beləliklə, Hüseyin vəfadar oğlu. Əziyyəti çox oldu. Nə istəyirəm ondan? Barışığı. Lalə Azərtaş, Arzu və vəfadara barışıq təklif elədi. Anasız böyüyən cütlük 4 uşağa görə barışacaqmı? Sabaha qədər vəfadara düşünməyə zaman verək. Birazdan. Qucağımdakı Hüseyin vəfadar oğludur. Bilirsiniz ki, dünən təsir dairəsinin özü də bəli,
təsir dairəsinin təkidi nəticəsində bu könüllü baş verən bir proses deyildi. Hamınız bilirsiniz. Çünki hər şey gözünüzün önündə baş verirdi. Təsir dairəsinin təkidi ilə atalıq verildi. Valla, deyəndə belə, bəzən bəzi, belə deyim də, beyni normal işləməyən insanlar sənin dediklərinin altında nəysə axtarmağa başlayırlar. Amma həqiqətən də qurban olun bu dövlətə. Ata talığını vermir, dövlət dünyaya gəldi deyə 500 manat ödüyür valideynə. Və dünən atıya deyirəm ki, sabah gəl, evladını da götür, arzunu da götür və barışın, çıxın, gedin. Burada bir neçə müzakirə olundu və adamın üstündə Allah var, arzu barışığa razıydı. Vəfadara isə dedim ki, vəfadar, bir atanla, ananla məsləhətləş və bugün tamaşaçı səbirsizliklə gözləyir. Daimi izləyici, siz barışacaqsınızmı, yoxsa yox deyə. Görək vəfadar gəldi mi və hansı xəbərlə gəlir, gəlibsə. Vəfadar gəlibsə, gəlsin. Deyərdim ki, Şəfiqə xanım, Röya xanım, Yeganə xanım burada olsunlar və görün bugün nə deyəcəkdilər. Çünki vəfadar gəlmədi və bir dəfəlik çıxıb getdi. Demək ki, bir daha gördük ki, zorla gözəllik olmur. Amma bunu da çox yaxşı bilirik ki, heç bir halda istənilmədən zorla bu cür uşaqlar da doğulmur. Amma əsl kişi odur ki, atalığı verməklə yanaşı, atalığı icra etmiş olsun. Balasının yanında olsun. Sən nə etdin indi güya? Nə etdin? Gəldin, imza attın, atası oldun, çıxdın, getdin mi? İndi rahat olacaqsan mı, vəfadar? Həmişə demişəm, yenə deyərəm. Sənin vəfan batsın və sənin yeri mütləq idar olacaq. Sən nə bu 11 ayın sultanı Ramazan ayının hörmətinə, sən nə illərdir gələn qədəmlərini az qalıb qoymağa, o müqəddəs Novruzumuz, küsürlər barışar, nə bunun xətrinə, nə də hər şeyi bir kənara qoysam, bütün dəyərlərimizi, müqəddəs dəyərləri, evdə olan o üç ən böyük müqəddəs dəyər, evlatların naminə, kimlərinsə sözünə görə, balana sahib çıxmadan çıxıb getdin. Və dünən düşüncəyə dalmışdın deyə, düşündüm ki, o özü də yetim böyüyübdür. Ona da biraz
mərhəmət lazım. Amma vəfadar, bundan sonra mənə mesaj yazmışsan, danışmaq istəyirəm. Vəfadar, bitti. Söz haqqında, atalıq haqqında onu mən yox. Sənin keçmiş həyat yoldaşın deyir. Səninlə bağlı hər şey bitti. Gəlməyib mənə mesaj göndərib, açıb oxumaram belə. Bitti. Mənim üçün vəfadar adlı adam bitti. Amma bu uşaq bəlkə 90 yaşayacaq və 90 yaşın 90-ında da vəfadar oğlu deyəcək. Bu uşaq üçün heç nə bitməyəcək. Və əbəs yerə deməyiblər, atalar, belə adamlara vaxt gələr, möhtac olarsan qucağımdakı bu balaya. Deyilmi Səfa xanım? Vaxt gələr, möhtac olarsan. Arzu, mən elə bilirdim gələcək. Sən niyə doldun? O da elə bilirdi gələcək. Ay, ay. Lara xanım, mən elə gələcəkdim verişi. Siz arxalıq... Vazgeçmek istemiyorum, kendimce direniyorum. Bir yanım hala savaşıyor, bir yanım çoktan yeni anne. Anne beni anlayan yok. Omuzumda yüklerim çok, seninkinde yer kaldıysa başımı koysam biraz anne. Anne derdim dağlardan çok, sorma halim hiç gücüm yok. Elinde derman kaldıysa başımı okşa biraz anne. Bəli, Arzu vəfadarın gələcəyini ümid edirdi. Dünən burada o göz altında gülümsəyən vəfadarın təxmini gələcəyini, amma axşam əməkdaşlarıma demişdim, o gəlməyəcək. Amma təxmini istəyirdim deyə yer saxlamışdım gəlişə. Hər kəs də bunu hiss edir. Çox güman ki, efir önündə oturanlar da düşünürdü ki, vəfadar bugün gələ bilər və buradan gedə bilər. Ola bilər, bəli, bəziləri hiss edirdi. Mən bir söz deyim, mən Arzunun yerini olsam nə edərdim? Arzunun yerini olsam, bax, az öncə gözləri dolmuşdu, vəfadar üçün axıtdığım sonuncu gözyaşım olardı. Çünki vəfadar sənin göz yaşına dəyməz. Dəyməz. Qadınlar güclüdürlər. Qadınlar, min elə qadın var ki, min... Elə bilirsiniz ki, Arzu... Güclüdür, amma ana olan qadın. 5 qat o qadından güclüdür, ana olan qadın. Ürək... Siz elə bilirsiniz ki, o vəfadar çağlayır. Xeyr. O öz taleyini ağlayır. Bəli, öz taleyini ağlayır. Mən əvvəlcədən Arzu, dedim sənə. Artıq ağlamaz. Dedim Arzu, istəmə onun adını ora. İstəmə, ondan sənə həyat yollaş olmayacaq. Vəfadar çox məsuliyyətsiz bir insandır. Bəli. Məsuliyyətsiz valideyindir, məsuliyyətsiz övladdır. Bir də bu verilişi apardığımız müddətdə bircə şeyi çox aşılamaq istəyərdim. Çox. Amma kəş ki, əlimdə gücüm olsa, bir sehirli çubuğum olsa, buradan toxundursam, evdəki bəzi insanlara gedib o çubuğumun təsiri çatsa. Nə?
Bəli, biz milli mentalitetlərə, dəyərlərə, əxlaqa çox sadiq adamlarıq. Amma biz kim nə deyər sözündən yaxamızı qutarmayana qədər öz həyatımızı yaşaya bilməyəcəyik. Vəfadar dünən burada nə dedi? Mən Qəbələdə çölə çıxa bilmirəm. İndi çıxa bilirsənmi? Təbriklər. Alqış Vəfadar. Çıxa bilirsənmi? Sən bundan sonra ümumiyyətlə insan içinə çıxmağa üst tapmamalısan özündə. Niyə çıxa bilmir ki? Çıxa bilmirmiş. Səbəbi nə idi? Arzuya görə mi? Buyurun, hamınız fikirlərinizi deyə bilərsiniz. Hətta tamaşaçı da deyə bilər. Çünki neçə gündə... Niyə susmuşsunuz? Fatimə... Yox, bircə dəqiqə. Bəli, siz niyə susmuşsunuz? Siz deyildinizmi? Şəfiqə xanım hər söz deyəndə hanı mikrofon? Əl çalan. Gürültü ilə əl çalan. Verin mikrofonu. Mənə çox maraqlıdır. Niyə əl çalmırsınız? İstədiyiniz olubdur. Vəfadar, vəfadar deyirdiniz. Çünki onlara asandır. Niyə əlçal, niyə üzülürsünüz? Zəifləri vurmaq, zəifləri vurmaq asandır. O qədər rahatdır ki. Bəli, və mənə çox maraqlıdır. Heç-heç sıqınamır, o da bizim, biz də zamanında çətinliklə uşaq böyütmüşük, o da böyüdəcək. Ayaq üstündə duran mərd qadındır, çalışqan qadındır. Duracaq da. Bir balaca, bir balaca nüanslar var. İnsanlarla yardıma səsləyirəm. Vəfadar gəldi, dedi ki, mən sabahdan gəlməyəcəm. Dünəndən demişdi o sözünü. Və getdi, gəldi, dedi, nə lazımdırsa mən onun yanında axıracam, duracam. O kəlməni də dedi. Nə oldu, bən niyə dayanmadı? Nə edəcək? Duracaq. Axıracam, duracaq. Dünən canlı yayımda dedi o kəlməni. Bugün inanın ki, məni bu kəlmədən başqa heç də güldürə bilməzdi. Bir də vəfadan onu döyməyib, söyməyib. Nə olardı, bilə şirin dilə tutaydı onu. Üç gündür buradadır. Rayona gedirdi də, eləmi? Dünən demişdi, eləmi? Bəli. Gətirdi. Bir torbada bir uşaq bezi və yaxud bir əmzik qoydumu ki, gedirəm Novruz bayramı balamın mübarək. O, onun məsuliyyətsizliyidir. Məsuliyyətsizliyi olmayan adam ömrü boyu atalıq mı edəcək? Layla xanım, onda mən sualım elə qoyum. Özümüz danışdığımızı özümüz inana bilirik mi? Vəfadar, sən vəfadarımı döyüb və yaxud vəfadarımı seni incidib, onda senin günahı nədir? Vəfadar elə qəşəng deyirdi ki, gəldim evə, gördüm o üç uşağım, ab hava yaxşı deyil, uşağın əhval-ruhiyyəsi pisdir. Bəs deməli, sən o üç uşaq üçün danışdıqların da yalan imişdir, səmimi deyilmişdir. Bəs bu uşağın ab havası necə olacaq, necədir, nə yiyib, nə içib? Deməli, sən onu düşünmürsən də, indi sən arzunu ayrı seçkilikdə günahlandırırdın. Deməli, indi sən özün ayrı seçkilik edirsən ki, bu uşağı da onlardan ayrısan. Burada günah... Günah arzunundur. Aydın xan, mən bir söz deyim. Burada günah o ögey nənənindir. Mən ən böyük günahı onda görürəm. Niyə? Çünki övladları o yazıq, yetim uşaqlara doğma nənə sahib çıxmadı. Doğma xala sahib çıxmadı. Ögey nənə migrenim var dedi. Migren məndə də var. Gündə 20 pasiyentə baxıram, verilişə gəlirəm, elmiş yazıram. Ata isə çıxdı dedi ki, bilirəm, eşitiz ya o Afəddin, məllim imiş. Bəli, məllimdir, məllim. Məllim birinci əxlaqı. Tədris eləməlidir. Sonra yaxşı bildiyi sahəni tədris eləməlidir. Çıxıb deyir ki, Lalə xanım orada deyir, 3 dəfə ailə qurubdur. Mənim 3 dəfə ailə qurmağımın kimə nə? Bəli, sizin 3 dəfə ailə qurmağınızın heç kim adiyyatı yoxdur. 33 dəfə də qura bilərsiniz. Amma biz unutmayaq ki, həmişə nə deyirik? Uşaqlarımızı deməklə deyil, göstərməklə tərbiyə edəyin. Vəfadar bunu görübdür. Ona görə dünən arzu düz deyir, vəfadar üçüncünü də almağa namizətdir. Yaxşı, bu uşaqlara üçüncü qadın gələndən sonra nə kimi ziyandayır? İnşallah vəfadarın özü tipdə bir adam gələr o aliyyə. Yox, Fatma xan, bilsin mən nəyə demək istəyirdim? Yəni, bu nənələr sahib çıxmadı. Yaxşı, pis bu qız baxırdı da. Siz nə istəyirsiniz ki, bu üç yetimə kim sahib çıxacaq ki? Bu qız baxırdı da. Siz elə bilirsiniz ki, üçüncü həyat yoldaşı gələndə baxacaq və yaxud uşaqlar ağ günə çıxacaq. Zatən o yazıqlara kimsə sahib çıxmırdı. Və bugün burada bələkdə olan körpəsinə sahib çıxmayan Hüseynin valla o üç uşağa sahib çıxacağına da mənim artıq beynimdə böyük suallar var. Aynadan, əvvəla sizə üzr isəm, başsalı və Allah ölənlər rəhmət edəsin. Mən zəngir, Kərəm mənim də başsalı verim demişsin. Sağ olun, təşəkkür edirəm. Allahın bir arzum var ki, sizin bu verişi izləyib sizə qarşı fikri xayını Allah onu bərasın versin. O körpənin Allah köydən baxır, siz onun arxasını, arzu, mən sənə burada bir söz deyirəm, ömrünün sonuna qədər aldanma vəfadara. Onun asası o sözümə imirini böyün ona görə gəldim, dedi ki, mən arzunu gətirdim ki, o üç yetimə yaxın dursun.
Sən Arzunu gətirəndə oğluna dərdin ki, sənin körpən nə yeyir? Mənim məlumatım var, sənin onun əmsi uşaqları da onu təhqir edib ki, sən yalan danışsan Layla xanıma ki, o orada uşaqları ac qoyub. Bunun məlumatım var, mən bunu açıqlamasam. Layla xanım, Allah səni balalan səhkərim, mən səni verirəm, ekspertlərlə səhkər edirəm. Arzunun evi olanda, vəziyyəti yaxşı olanda, inşallah, mən buna inanıram. Buyur, anam. Olsun. Çox sağ olun. Xəzər TV-də nə qədər Allah hamısına can sağlığı versin. Ekspertlərdən Fatma xanımı da yaxşı tanıyıram, Günel xanımı da, Adil xanımı da, Əlimi də, həkimi də. Mən verilişə baxıram, Arzuya, vəfadalara baxırdım. Gəlməyə yaxşı idi ki, uşağın atası idi. Əlbəttə. Çünki mən yaxşı belə bilirdim. Çünki Arzu da o üç uşağa bilirəm ki, yaxşı baxıbdı. Onu mən istəyərdim. Gedəndən sonra Arzu ağlama. Bu ay Ramazan aydı. 11 ayın sultanıdır. Hər kəs görür, hər kəs eşidir. Bir də bir söz deyim, sonra yadımdan çıxar Laxam. Onun atalıq verməyi heç vaxt verməyəcəkdi. Bəli. Təsir dairəsinin təkidi olmasaydı, inanırsınız ki, o elə çıxmışdı ki, buradan atalıq verməyəcəkdi. Bəli, bəli. Sən sevin gələn ki, sən uşağına atalıq verir. Verməsəydi, öz adında qalardı. Heç onun atalığı da onun başına dəysin. Amma yenə mən istəyərəm ki, vəfadar gəlsin. Bir də bəyək Fatıma xanım dediyi kimi, onun ən çox günah onun valideynlərindədir. O valideyn bilməlidir ki, ögey ana mən xoşum gəlmir, ögey ana deməkdən. Ögey ana nədir? Ögey ana kinosuna baxanlar görsün ki, gör necə ana olubdur İsmaila. Ögey ana nədir? Ana. Belə bioloji ana. Mən, bilirsiniz nə deyirəm? Lalə xanım, mən istəyərəm yerə vəfadar gəlsin. Eləmi? Valla. Niyə görə, mən nəyə görə deyirəm, eşidir, eşitmir, bilmirəm. Mən onu bilərəm ki, o arzu onun balalarına arzu qədər baxan bəli. Heç kim olmayacaq. Bəli, bəli. Çünki ananın əvəzini həyatda heç kim əvəz eləyə bilməz. Peyğəmbər namaz qılanda, mən onu həmişə demişəm, deyirəm də, paylaşırlar da, arxadan anasının səsini eşidir. 6 yaşında olanda ölüb anası. Gedir anasının səsinə, gəlib oturanda deyirlər, ya Peyğəmbər, niyə günah elədin? Deyir, günah eləmədim ki, namazın qəzası var, qılacam, anamın çağırışının qəzası yoxdur. Bəli. Mən onu istəyərdim gələ. Əgər gəlməsə də, xalqım sənin dalında durubdur. Efirdən də deyirik, ay bizim gözəl millətimiz. Valla Fatma xanım, bizim millət kimi millət yoxdur. Bəli. Bir-birinə dayaq Günel xanım, bir-birinə dəyər verən, o qədər gözəl oğlanlar var, o gözəl-gözəl qadınlar var. Kömək eləyəcək. Onun atalığı bilirsən necə? Əgər başa düşsə, and olsun, bəyək Lalə xanım gözəl söz dedi. Vaxt olar, Hüseynə meytacılar. Şans gələr. Amma bunu həyat çox göstəribdir. Amma kəsiflər olsun ki, arzu gəlməyəcək vəfadar. Sən onun yolunu gözləmə. Çünki vəfadarın həyatında artıq yeni bir xanım var. Bir xanım var, yəni bil, nə qədər acı olsa da bunu qəbul elə. Mən bilirsən ki, birinci gündən, Fatma xanım, xahiş edirəm, qoyub danışım da mən. Siz bayağı da imkan vermirdiniz mən danışım, xahiş edirəm. Mən birinci gündən sənə dedim ki, o övladın üçün onun adını götürmə. Belə insanın adını, belə insanların adını öz övladlarınıza verməyin. Bu ona oxşayır ki, biz uşaqlarımıza diplomu kağızda alırıq, amma beyinlərində diplom yoxdur, beyinlərində ağıl yoxdur. Heç bir bilgi bilmirlər. Bunun mənası yoxdur onu almağın. Sən əslində bura gəlməklə, mübarizəyə başlamayla nöqtə qoymuşdun. O nöqtəni vergül eləməməliydi. Başa düşürəm, xanımsan, başa düşürəm, burada bəzi ekspertlərin fikirləri səni yönətdi. Və mən bir təklif eləmək istəyirəm, bilmirəm nə qədər alınır. Keçmişdə yadınızda da alay oğlu ifadəsi vardı. Müharibədə bir alay yetim qalmış bir uşağı götürürdü, onu böyüyənə qədər kömək edirdi. Təhsil dairəsi, mən təklif edirəm ki, bizim Hüseyni öz ailəsinin bir övladı kimi götürsün. Hüseynin ən azı ayağa durmasına qədər sizin, bizim, xalqımızın köməyi ilə ona kömək edək. Ki, belə insanlar bilsinlər ki, siz öz uşağınızı atalıq eləməyəndə dövlət edəcək, xalq edəcək, ictimai təhsilatlar eləyəcək. Təhsil dairəsi edəcək və digər yaxşı insanlar. Mən demişdim ki, vəfadarla bağlı, düzdür, vergül etmək fikrim yoxdur nöqtəmi, amma vəfadarla bağlı məsələlərə son qoydum. Sadəcə, Səfa xanımın hörmətinə,
ki o mənə desəydi, mən bir də vəfadara qapı açardım. Səfa xanımın hörmətinə vəfadarın mesajını oxumayacağım demişdim. Amma məkdaşlarımız mənə dedi ki, yox Lalə, bax indi bu dəqiqə deyirlər, monitora verək sənin barışmaqla bağlı təklifinə vəfadarın cavabını tamaşaçıların gözü önündə özün də oxu, Səfa ana da oxusun və hər kəs artıq bunu bilsin. Ki vəfadar bu məsələ ilə bağlı nə düşünür? Mən də tamam deyirəm, yenə deyirəm, sadəcə ona görə ki, Səfa xanım dedi ki, mən olsam onu bir də gəlsə qəbul edərdim, səsləyirəm. Buna görə bu mesajı monitorda yayımlayıram. Özüm də sizinlə bərabər ilk dəfə oxuyacağım. Və mənim üçün maraqlı deyil o nə yazıb. Amma düşünürəm ki, gələr mi, gəlməz mi sualına əməkdaşlarımız deyən kimi artıq nöqtə qoyulacaq. Beləliklə, vəfadar. Gəlirsən mi sualına, efir öncəsi verilən suala, vəfadarın cavabı. Salam, mən efirə gələ bilməyəcəm. Üzürlü sayın, saymadıq vəfadar. Mənim barışmaq fikrim yoxdur. Uların sayını yəqin ki görürsünüz. Yəni ki, mövzunu bitirin. Yoxdur. Olmasın. Bu, özü atalıqdan imtina deməkdir. Bax, bu söz atalıqdan imtinadır, kifayət edir. İmkan varsa, Lalə xanımla məni danışdırın. Xeyr, imkan yoxdur. Mənim üçün yenə də sənin mövzun nöqtələndi. Amma Səfa ana, bu cümlədən sonra onun bir daha gələcəyinə şans verməyin adı da yoxdur. Amma yenə də, amma mən yenə də böyük sözü eşidərəm. Məsələn, Səfa xanım yenə də desə ki, özü də kim idi deyən orada, deyəsən sən idi deyəsən. Atası idi, familiya lazım idi, o da verildi. O uşaqlarına baxmıyor. O da uşağın gələcəyi üçün lazımdır. Doğrudan mı siz fikirləşirsiniz ki, o üç yetiminə də baxıb? Baxmayıb, Arzu, sən özün də bilirsən. O uşaqların biri bunun atasında idi, ikisi qaynatasında idi. Yetimdir də, anası ölənə nə deyirlər? Analı deyirlər. Belə söz deməyin, körpədə onunla. Ay bala, mənim atam rəhmətə gedir, mən də yetiməm. Siz yetim ola bilərsə uşaqlara deməyin. Yaxşı görürüm, belə eləmişsiniz insanlara. Yox, elə deməyin. Əslində, indi Hüseyin də yetimdir, atadan yetimdir, artıq yoxdur. Yoxdur bu adam, hökmən deyil ki, o ölü canlılar ifadəsi vardır, bu adam yoxdur artıq. Qoy fikirləşsinlər ki, biz təhkil edirik kimisə, təhkil eləmirik, olanı deyirik. Arzu, vəfadar efir izləyirik. Bioloji varlığın olmasa, o demək deyil ki, bu insanın valideyni var, atası var, başa düşün bunu. Haça nə qədər biz mal alayacaq, haça nə qədər xalq nə deyəcək? Nə bilim, qonşu nə deyəcək, Lala xanım nə deyəcək, Ağbicə nə deyəcək? Bəli. Sadəcə meydanda yoxdur. Hanı ata? Meydanda yoxdur. Ata sözün mənasını bilirsiniz nədir? Bəli. Ata bir gün, bir gecə ana ilə yatana demirlər. Bu dəqiqə, belə bir cümlə işlədir burdan Arzu. Valideynləri ilə bağlı danışmayın, valideynlərin günahı yoxdur. Öz məsuliyyətsizliyidir, istəsə gələrdi. Haqlısan Arzu. Mən də o gün o sözü demişdim. Haqlıdır Arzu. Nətər olur, əjdər gəldi, ülviyyəyə burada, atası uçdu, haradan gəldi, uzaq yerlərdən, ölkədən. 30 yaşlı bir adamın nə valideyn fikri? Götürdü, oğlum var dedi, oğlumun arxasındayım. Ata, sən mənim arxamda olduğu ki, mən də oğlumun arxasındayım. Amma o nə deyirdi? Valideynlərim, valideynlərimi bağlayın, valideynlərimi bağlayın. Sanki bu, hörmət əlaməti olaraq deyir, xeyir. Belə olsaydı, mən səni alqışlayardım. Bizsiz mi niyə? Böyük sözünü birinci deməyə çalışanı alqışlayaram. Amma nə deməyi bilmirəm. Onlar desin, sonra bunu alqışlamaq olmaz. Vəfa xanım, o uşaqlıqdan analıq yan da böyüyüm. Analıq yan da böyüyüm. Onun həmişə də ana onu qorxu altında saxlayıb. Ataya deyərəm, belə eləyər. Hər zaman o itkidən qorxub. Mən bir söz deyim. Həmişə mən deyirəm, bəyək Adilxan müəllim də yetim dedi, biraz mən uşağın özündə də çox iş görürəm. Bəs onu deyirəm, da o qorxaqdır, qorxursaydı. Efirdən deyəcəm, hamıda çox adam bilməsə də, mən 5 uşağa anasız uşaqlara baxmışam.
Allah köməyiniz. 31 yaşında ana ölüb 5 uşağa baxmışam. Özümün 2-2-9 dənə uşaq bir yerdə böyütmüşəm. Öz qızımdan çox o ölən qadının qızını istəyirəm. İndi efirdən baxır mənə. Həmişə demişəm, mənim ömrümdən kəssin, o qızın ömrünə calasın. O onluq deyil, uşağın özündən də asılıdır. O uşaqları anasız böyütmüşəm. Amma and olsun Allaha, uşağın özündə də, vəfadarın anası olmasa da, vəfadarın özündə də qabiliyyətsizlik var. Əsas vəfadarın özündədir, Fatma xanım. Vəfadar qorxaqdır. Vəfadar ki, analıq yan da böyüyüb. Qapazaltı olur. Qapazaltı deyim, nə deyim, iradəsiz. Yəni ki, qorxaqdır. Ona görə də o vəziyyətdədir. Mən malalı yiyirsən. Mən malalı yiyirəm, vəfadar nəyini malalıdır? 20-30% vəfadar kimidir, başa düşmürsünüz siz? Yo, vəfadar nəyini malalıdır? Milli medal dəyərləri məhv eləmişik. Bağları qırmışıq. Ailə tərbiyəsi yoxdur, məktəbdə tərbiyə verilmir, cəmiyyətdə də ki, problem var və siz belə adamları malalıyırsınız. Mən vəfadarı barışsın deyə arzuya və uşağa görə deyirəm. Yoxsa mənim qapıda gedib kim olsa beni vəfadar verir. Vəfadar uşaqlarını normal görməyib, Bakıda gəlib əylənib köf elib özü üçün, bilirsiniz onu? Kim? Vəfadar. İş adı ilə gəlib burada, işləyən adam. Vəfadar elə danışırdı çox ki, sanki vəfadar bu uşaqları dizində böyüdür. Heç də böyüdür zad eləməyib. Yenə sağ olsun anası. Bakıda keçirirsən də. Sənin uşaqdan xəbərin var, ögey ananın ümidinə qoyub gəlmisən də, dediyiniz kimi heç o biri babası da, nənəsi də, dünən atan dedi, sahib çıxmırmış o uşaqlara, ortalıqda qalıblar da. Aparacaqdın evə, arzu, pis yaxşı, qoy o pis sözündə deyim, pis yaxşı sahib çıxacaqdı. Valla mən sizə deyim, 3 aydan sonra biz, baxın bayramdan sonra, Hüseyin anası yanında da onlar yazıqdılar. Neçə dəfə dedim ki, gətir, mən o uşaqlara psixoloji yardım göstərim, mən sənə maddi yardım göstərim, mən onları həkimə aparırım dəfələrlə dedim. Gətirmədi ana, çıxartdı cibindəki pulu mənə göstərdi, tamam dedim, yardım etməyə şəxsən özüm də hazıram, tamaşaçı da hazırdır. Yetər ki, o 3 uşağı bura gətir. Gətirmədi. Problemi var, heç bilir ki. O uşaqların bilmir, böyük problemi var. Xəbəri yox da uşaqlarından. Böyüyün, özləri dedi ki, özləri dedi, böyüyün saçı tökülür əsəbdən. Yaxşı mı? Uşaqların problemini soruşursunuzsa deyil. Böyüyün saçı tökülür, keçəlləşir. Körpənin. Çünki o da körpədir. Lala xam, özünüzü niyə yorursunuz? Mən bitirim Aydın xam. O birisinin enurezi var, uşaq altını isladır. O da stresdən yaranmış bir şeydir. Stres, qorxu faktoru var ortada. Bəli. Qorxu faktoru var. Dayısı gilə gedib deyə qolunu sındırdılar, dedilər. İddia etdilər. Ayrıblar uşaqları. Üçüncü də yaş yarımdır, körpədir deyə. Hələ bilmək olmaz ki, nə haldadır. Böyüyəndə nə fəsadlar olacaq. İndi bildinizmə uşaqlar nə haldadır? Asması var. Balacanın, körpənin. O uşaqların... Xaç eşməyək. O anasının. Bax, o xanımın evdəki analığının sayəsində o uşaq ayaq üstə qalıb indiyə qədər. Bəli, əslində... Bu qız ona görə çox istəyirəm, o qədər haqqına haqqa verməyəndir də ki. Əlini qoyaq gözü də Allah ki, göydən baxır. Ona görə onun yanında deyəm. Yəsə, Fatıma xanım qaynana üstə çox gedirdi. Sonra Arzu bir-iki dəvə dedi ki, yox, qaynana ögey olsa da uşaqlara yaxşı baxır. Baxıbdır, mən haqsız niyə danışım ki? Uşaq hal-hazırda da bir dəqiqə onu sayar. Onun özünə qalsa bütün günə üzr istəyirəm. Əsil analarının, rəhmətə gedən analarının atası da o sözü dedi. Ki, Arzu da yaxşı baxırdı, ögey ana da yaxşı baxır. Ona görə baxmaqla bağlı mən o qadının haqqına girmək istəmirəm. Adı Şəhladır. Məsələ ondadır ki, bu vəfadarlara ictimai qınaq yoxdur, təpki yoxdur. Nə qovumları, nə kətdəkilər, nə iş yollar. Yox, biz bura gəlməsək necə qınayardır? Biz bilirdik vəfadar var, Arzu var. Aydın xanım, qınadınız, nə dəyişdi? Kətdən 3-5 dənə zəng. Vəfadarı buradan apardı ora, nə əlimizə keçdi? Məsələm sözcüyüm, 2 aydan sonra biz vəfadarı... Bir tək atalıq aldıq da, onu da onsuz da məhkəməli alıb verəcəyik. Kafələrdə görəcəyik, amma... Elə indi də görürük ki, əgin ki... İctimai qınaq, niyə elə deyirsiniz ki, ictimai qınaq olmasaydı, xalq bu qədər arzuya kömək edərdi mi? Biz bu qədər bu problemin üzərində durardıq mı? Hər yerdə, ölkənin hər yerində Arzu və Hüseyin haqqında danışılır. Nədən danışılır? Həmin ictimai qınağın şartlarıdır. Biz sadəcə alovlandırdıq onu. Amma təəssüf ki, biz vəfadarı dəyişə bilmirik, Aydın xanım. Biz dəyişə bilməyəcəyik, çünki 30 yaş var. Siz bilirsiniz, psixoloji elmi ilə məşğul olursunuz. Bu adamı dəyişmək üçün, bu adamı o yola düşəndə biz dəyişməyə çalışmalıydık. Bu adamları dəyişməliyik. Nəysə, ictimai psixoz vəziyyətdə olan bu gənzləri dəyişməliyik. Ya insanın
Birinci həyat yoldaşı rəhmətə gedib bu insan ayılmayıb hələ. Üç uşağını qoyub Bakıda rahatça yaşayır özü üçün. İkinci uşağı, dördüncü uşağı dünyaya gəlib. İkinci həyat yoldaşına dəyişmir. Yəni bu insana ən rahat vəziyyət nədir? Atım uşaqları anamın üstünə və özüm keyf edeyim. İstəyir buna görə getsin məni məhkəməyə də versin. Mən dediyim sözün altından qaçmayacağım. Düşünürəm ki, vəfadarda əqli gerilik var. Mən deyirəm də onun vəfadara nə deyirdin? Gülürdü adam. Adam ağlamalı durumun hamısında gülürdü. Deyəcəydim onu ki, elə gülürdü. Olduğu stansiyonu da qiymətləndirə bilmir. Adam ağlamalı durum ortada, üç uşaq orada qalıb, iki uşaq burada. Hə, vəfadar. Ben ne demeliydim? Ağlamalıydı Lale Hanım. Bel ağlamalıydı. Ağlamalıydı. Ağlamamalıydı. Atası üç defa evlenir mi? Atası üç defa evlenir mi? Deyim ne demeliydi? O da üç defa evlenir. Ağlamamalıydı, utanmalıydı. Utanmayacak. Başını aşağı salmalıydı. Bakın yeni bir nermi sual işaretin nesli yaranıp onlarda utanmak yoktu. O öyle bilir ki adet böyle dolmalıdır. Arvada alamalı. Onlarda biri de defadardı. Sonra ikincini alma. İndi Arzu ölmeyip canını kurtarıp oğlunu biraz pert vermiş. Fatma Hanım. İraq olsun, sonra üçüncünü gəlməli. Mənə demişdilər ki, dünən vəfadar gəlməyəcək, görər. Mən də demişdim, gələcək, görərsiniz. Və gəldi də. Bilirsiniz, niyə əmin idim? Çünki vəfadarı mən. O deyir, filan şey etməsən uşaqlara xoxan gələcək, polis gələcək. Demişdim ki, verməsən, məhkəmiyə verəcəm səni. Məcbur alacam. Və inanın ki, mənim o sözümə görə o da bura gəldi. Məhkəmə qorxusundan. Bilirdi ki, verəcəm onu məhkəmə. Və üstəlik də özü burada olmasa da... Aliment də alacam üstə gəl. Özü burada olmasa da Şəfiqə xanım nə qədər arzunu... Şəfiqə xanım nə qədər arzunu üstə düşsə də, yadınızdadı, Şəfiqə xanım dedi ki, komandan üzvü olaraq... Mən çox istəyirdim, Şəfiqə xanım burada olsun, görün bugün nə deyəcək, ama məhkəməsi var yoxdur. Şəfiqə xanım insafən deyirdi ki, arzun, mən uşaqçı atalığı alacaq. Nəinki atalığı, alimenti də aldıracaq ona. Demişdi mi? Şəfiqə xanım gəlsin, aliment üçün arzuya yardım Əzəl elə dedi. Sonra Arzunun o gözyaşları, doğrudan da uşağın üstünə tökülürdü o gözyaşları. Bəli. Həm də ki, baxıram ki, çox yaxşı qızdı. Tərbiyəli qızdı. O balasını qucağına alıb, onun yerinə ayrı adam olsa, o uşağı aparar, qoyar bir yerə, deyər, heç vəfadarını mən istəmirəm. Elə sənin o uşağını qəbul eləməyənə görə, onu qucağına alıb canın kimi, o bağrına basmağına görə, Neçə dəfə Layla xanım kövrəldi? Anam dünən nə dedi? Dedi ki, vəfadar, sən apardın mı, mən getmədim. Aparsa gedəcəkdi. Ay Allah. Bilirsiniz necədir? Gedəcəkdi. Bayaq niyə kövrəldi o? O hazırlaşmışdı ki, mən bugün onu efirdən vəfadarla göndərəcəm. Layla xanım, Şəfqə xanımın bir travması var. Anasız qalma travması. Düzdür. Ona görə onu necə ki, mən qəbul edə bilmirəm, hansı insan ki, övladını atır, mənə çatmır elə insan ki, ən çətin anında belə sən övladı batmamalsan. Şəfqə xanım da anasız uşaq görəndə o da onun travmasıdır. Ona görə onu qəbul edə bilmir, Arzu. Yoxsa Şəfqə xanım sənin kimi insanlara, yəni bu tipdə insanlara çox dəstək olub. O düz deyir, cibindən də yeri gələndə verib məhkəmə pulunu. Gəlsin, sabah burada olacaq. Şəfiqə xanım. Hər halda atalığın təmin olunması məhkəməsiz baş tutdu, yenə deyirəm. Bu, sevgidən irəli gəlmədi, təsir dairəsinin gücündən irəli gəldi. Amma aliment kəsilməsi üçün müraciət edək və zəhmət çəksin alimenti son qəpiyinə qədər ödəsin. Lalə xanım, siz ki burada Xəzər Yunusun atasını bura gətirdiniz ha? Ondan sonra mən bu üç mənim üçün adi bir hal idi, bilirdim onsuz da bu olacaq. Mən vəfadarı da bura gətirdim. Ən çətin bir moment idi o. Bir tərəfli başa düşməsinlər deyənə xatırladım ki, vəfadarın üç uşağına görə dövlət ona kifayət qədər pul verir. Və vəfadar da o pulla dolanır. Bəli, indi isə vəfadar zəhmət çəksin, işləsin, həm öz uşaqlarını saxlasın, həm də Hüseynin alimentini versin. O yazıq uşaqların pullarını nələrə xərcləyir bir anlar. İstanbul NS-ə təşəkkür edirik. Türkiyənin Uşaq Ortopedi Akademiyasının həkimi olan Dosent Doktor Barış Görgün 0-18 yaş aralıqlı uşaq və yeniyetmələrin qəbulunu həyata keçirəcək. Pediatrik ortopediya, ortopedik travmalar, doğuşdan və ya sonradan qazanılmış deformasiyalar, but çanaq problemləri, diz oynaq problemləri, seribral iflic, boy uzatması, ayaq əyriliklərinin düzəldilməsi və daha çoxu ilə həmin ortopedimiz
siz Bakıda olacaq. İstanbul NS-ə ümumiyyətlə siz hər zaman yaxınlaşaraq daim mütəmadi olaraq Türkiyəli həkimlərin, professorların gəlişi haqqında məlumat ala və bu xidmətlərdən yararlana bilərsiniz. Leyla Medical Center'a təşəkkür edirik. Yenə də uşaqlarımızdır mövzu 18 yaşa qədər olan balalardır. Qafqazın ilk və ana və uşaq mərkəzi olan Leyla Medical Center'ın pediatriya neonatologiya şöbəsinə hansının ki rəhbəri bizim Türkiyədə iki dəfə uzmanlıq təhsili almış və peşəkar həkim dediyimiz doktor Kamil Şərifovdur. Yaxınlaşa bilərsiniz. Uşaqlarınızın istənilən problem, hətta doğulduğu saniyədən etibarən izlənilməsi, ehtiyac yaranarsa reanimasiyaya yerləşdirilməsi və ulduz 010101 nömrəsi görürsüz orada. Həmin o 0101-ə zəng etməklə transport küvəz xidmətindən, yəni yeni başqa klinikada doğulmuş uşağın vəziyyətində hər hansı bir problem varsa, Leyla Medical-a və ya başqa bir yerə daşınmasına istifadə edə bilərsiniz. Kamil Cəfərova təşəkkür edirik. Yenə deyirəm, görünüşündə dəyişim etmək istəyən, tamamən dəyişmək istəyirəm. Üz quruluşunda hər şeydən razı, burundan narazıyam. O zaman sizi razı salacaq həkim var. Kamil Cəfərovdur. Kamil Cəfərov Seçinov adına 1-ci Moskva Dövlət Tibb Universiteti Qulaq Burun Boğaz kafedrasının məzunudur. Türkiyədə ixtisaslaşan və dəfələrlə Türkiyədə məruzəçi qismində çıxışlar edən lor estetik cərrah və elə Seçinov adına Moskva Dövlət Tibb Universitetində tibb elmləri üzrə fəlsəfə doktoru adını qazanan Kamil Cəfərov rinoplastika, təkrar rinoplastika, funksional endoskopik sino cərrahisi, haymarit, frontit, etmoidit, sfenoidit, xoruldamanın aradan qaldırması, tənəffüs yolları və qida borusunun yad cisimlərdən çıxarılması əməliyyatlarını icra edir. Narınç Psixologiya Mərkəzinə təşəkkür edirik. Narınç Rüstəmova özü 27 mart tarixində Xırdalan filialında olacaq və bütün Xırdalan ətraf bölgə sakinlərini də səsləyirəm ki, evlatlarınızda hər hansı bir psixoloji problemi müşahidə edirsinizsə, sezirsinizsə, dərhal gəlin Narınç Rüstəmovanın yanına, qoyun uşaqlarınızdakı autizm spektr pozuntusu, nitqində geriliyi, diqqət əskikliyi, hiperaktivlik, davranış pozuntusu, yaddaş zəifliyi, kəkələmə, qorxu, həyəcan kimi problemlərin aradan qaldırmasında yardım olsun və burada 50%-ə qədər endirim mövcud olacaq. Günay Əliyevaya təşəkkür edirik. Dediyimiz kimi 16 martda düz 3 gün sonra Günay xanımın canlı yayımda blefaroplastika əməliyyatı icra ediləcək. Digər günlərdə də siz gözlə bağlı istər müayinə, istər müalicə, istər əməliyyatla bağlı yaxınlaşa bilərsiniz. Slavyankaya təşəkkür edirik. İftar süfrələri açılır. İftar süfrələrini təbii bulaq sularından süzülən və süfrəmizə gələn Slavyanka suları bəzəsini inşallah deyirik və sadəcə o deyil, limonatları da süfrənizə Ulduz 2121 və Günay xanım nuş olsun slavyanka.az səhifəsindən sifariş edə bilərsiniz. Mən az öncə dedim ki, burnunuzda narazılığınız varsa sizi razı salan həkim də var. O da indi bizim studiyamızdadır. Kamil Cəfərov. Doktor, xoş gəlmisiniz. Bizim gözlənilən, bizim axtarılan doktorumuz. Xoş gəldiniz. Necəsiniz, doktor? Çox sağ olun. Dünən canlı efirdən üsyan etmişəm. Və demişəm ki, yetər. Xahiş edirəm, məni görəndə burunla bağlı sual verməyin. Adam içinə çıxa bilmirəm, bir. Canlı yayıma çıxa bilmirəm, iki. Qohum əqraba içinə çıxa bilmirəm, üç. Ay balam, 050-704-0404. Zəng eləyin, nə sualınız var, verin. Biri deyir, toy olacaq, uşağın burun təcili əməliyyat eləmək lazım. Biri deyir, nişan olacaq. 7-24 yıxsaz, sizə görüş üçün vaxt verəcəklər. Gedin, qoyun Kamil doktor müayinəsini icra etsin. Sonra da deyəcək ki, əməliyyat etmək mümkündür, yoxsa yox. Olur mu ki, elə hal deyirsiniz ki, mən sən əməliyyat eləyə bilmərəm? Əlbəttə ki, olur. Məsələn, olur. Hansı hallarda? Elə vaxt olur ki, burun bir dəfə əməliyyat olunub. İkinci dəfə əməliyyat olunanda biz qabırğadan çıxardıb burunu yığa bilir, amma dəri darta bilmirik. Dəri o dərəcə eybəcər olur. Yəni, biz belə deyək, daha çox pis təcrübəli olan bir həkim cərrah tərəfindən icra olunur deyə biz onu tam düzəldə bilmirik. Doktor, amma çox azalar. Burun əməliyyatını maksimum neçə dəfə təkrar etmək olar? Biz 4 dəfə sonra eləmişik 5-ci dəfə. 5-ci dəfəni belə hətta eləmisiniz. Amma mən sizə burdan deyirəm, elə bir dəfəyə məsələni çözmək istəyirsinizsə, bircə dəfəyə, onda gərək Kamil Cəfərovun yanına gələsiniz. Necə ki Fatimə Mirzəyeva bizə zəng etdi və Fatimə, sənsən, Allah bir burun adamı nətər dəyişərmiş. Xoş gəlmisən Fatimə, xoş gəlmisən gözəlim. Ay Fatimə, qoy, ay çox təşəkkür edirəm Fatimə. Güllər gözəldir də, amma sənə baxım, sən daha gözəlsən. Çox sağ olun, təşəkkür edirəm. Gəl, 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 öpüm səni, gəl. Gəl, gözəl qızım, necəsən? Çox sağ olun, yaxşı. Ay necə, doğrudan, burun insan necə dəyişərmiş? Mənim gözüm başqa Fatimənin axdı. Fatimə, mükəmməl olmuşsa. Çox sağ olun. Özün deyirəm, bəyəndim mi?
Bax, özün danış, bəyəndin mi çok bu? Çox bəyəndim. Çox bəyəndin. Bəli, yaratdığınız imkana çox sağ olun. Doktor, çox sağ olun. Siz de sağ olun. Elədiyiniz nəticəyə görə. Gəl, gəl, gəl. Agil, yaxından profildən xahiş edirəm. Burunu en çox profildən çəkirlər. Profildən. Özün istəmişdin də belə hündürlüyünü yuxarı. Hələ düşəcək bir vaxt sonra düşəcək. Hələ burun düşəcək bir az. Bəli, hələ şişdi burnum. Yəni 10 gündür eləmişəm. Aha. Amma düşəcək yəni biraz olsun. Biraz düşəcək. Amma mən belə yəni kobud, şiş, göyərti, hər hansı bir şeyleri görmürəm. Yadınızda da asimetriyası da vardı. Onlar da aradan qaldırdı. Var idi, asimetriyam da var idi. Onlardan qaldırmışıq. O da getdi. Hə, var idi. Bir tərəf bir tərəfə baxanda. Dodağı da qalxıb tamamlanıb hamısını görürsüz yəni. Ay, qoy bir dənə nə olar, o görüntülərə baxaq da əməliyyat olunması, əməliyyatdan sonraki müayinələri. Fatimə, çox gözəl olmuşsan. Gözümü çəkə bilmirəm. Qaldara getmə. Hə? Qaldara getmə. Ərə getmək qaldı. Bu burundan kim almayacaq? Üstündə dava olacaq. Bir baxaq görüntülərimizə. Həmən deməli burun əməliyyatı etdiyimiz görüntülərdir. Lor estetik cərrahımız Kamil Cəfərov iş başında. Bəli doktor. Nəsə deyirdiniz? Hələ şişkindir. Bir vaxtdan sonra lap azalacaq. Yəni bu 2-10 günlük bir nəticədir. Tam nə vaxt belə biz? Hadisa bir 6 ay, 1 il yarıma. 6 aya, 1 aya ilə oturacaq tam burun özünə. 1 aya burunu tam oturacaq. Yəni o toya tələsənlər 1 ay qalmış gəlib elətdirib. Tez gələ bilərlər. Daha tez belə gələ bilərlər. Bu da Kamil Cəfərovun qapısının önüdür. Həmişə anşlaqdır. Gedib heç vaxt rahat ora girmək olmur. Növbə var. Bunlar hamısı qəbullardan, müayinələrdən olan görüntüləridir. Ağrın nə qədər oldu, neçə gün yatdı, nə çətinliklərin oldu? Bir mənfi tərəfindən də danışaq. Yoxsa hamısı müsbətdir? Ağrım demək olar ki, olmadı. Aha, bunu gerçək deyirsən. Bəli, bəli. Maksimum, yəni elə həmin gün biraz. Çünki, məsələn, 2 gün qabaq bir burun əməliyyatı olan adam var. Çox güman ki, indi məni izləyir. İndi də ağrıyır. Mən ona dedim ki, bəs sən bütün günü görmürsənmi ki, mən bar-bar bağırıram ki, Kamil Cəfərov adlı bir rinoplastikimiz var. Amma sən deyirsən ki, həmin günü... Mən, bəli, mən həmin günü... Mən sənə inanıram, gənc yalan danışmaz. Bir gün qaldım, sabahsı gün çıxdım. Bir gündə yatdın, sabahsı gün çıxdın. Bəli. İndi qoruma prosesində. Sən evdəkilər nə dedi? Evdəkilər çox razı qaldı, əsas mamam razı olsun. Aha, yaxşı məqama gəldin, mən dora gəlirdim. Ana demişdi ki, sən burnun yaxşı olsa, mən də gedəcəm əməliyyata. İndi nədir, gedir? Əslində, qardaşımı gətirmək istəyirik əməliyyat. Siz ailəlikcə növbəyədir ki, Kamil doktor, ali üzvü bir, ali üzvü iki, ali üzvü. Burnunda. Aha, onda qardaşı da mama sizdən qabasa. Mama bir-bir hamınızda müşahidə edir, sonra axırda özü gedib uzanacaq. Görüm nə var nə. İndi qardaşınızı verəcəksiniz. Bəli, bəli. Sonra da ana. Bəli. Elə mi? Ana sizə yəqin ki, qulluq eləmək istəyir, sonra deyir özüm. Əslində, hə. Çünki əsas mən burnumu gözləyirdi. Yəni, çünki mən çox kompleks eləyirdim. Aha. Sən canın, nənənin burnunda problem yoxdur. Nənəm izləyir sizin verişinizi. Nənəni öpürəm buradan çoxlu, çoxlu. Olsa, inan ki, bax, bayram ərəfəsidir, ürək istəsə, nənəyə də deyəcəm ki, getsin əmək. Kamil doktorla xayiş edəcəm, onu da əməliyyat eləsin. Bitti, hamının payını verdik, hədiyəsini. O sağ olsun. Çox sağ olun, həkim. Siz sağ olun. Çox sağ olun, Lalə xanım. Siz sağ olun. Həqiqətən yaratdığınız imkana görə. Çox minnətdaram. Fatimə, çox sağ ol, gözəlim. Çox həqiqətən də doktor, bir qızımızın kompleksini aradan qaldırmaq. Bəli, o kompleks gedəndən sonra özgüvən. Hələ təzədir. Birazdan makyajlar və çoxlu fotolar, selfilər, istənilən profildə. Hə, artıq çəkirsən, hə? Artıq telefon əldən düşməyəcək. Yeganənin durumu necədir? İdeal. İdeal. Onda hətta burada çox əyrilik var deyə, eynəkdə. Hətta fərqli bir görünüş olacaq. Nə vaxt gətirirsiniz onu görəyək? Yəqin ki, indi bayramdan sonra gətirəcək, bayrama çatmayacaq. Aha. Bayrama düşdüyümüzə görə. Əməliyyat bitib, evə buraxmışsınız. Çoxdan buraxmışıq, belə. Çoxdan buraxmışsınız. Bayramdan sonra onda yeganəni də burada görəcək. Plastra var, onları çıxardacaq, tam ideal bir şey çıxacaq. Yəni, xanımda asimetriya var idi, amma yeganədə kəskin bir uzun burun, aç ki, onu hamısı çıxardı, beynə hamısı çıxardı. Fatimə də düzdür, o qədər də bir şey yox idi, asimetriya var idi, dodaq məsələsi, burun çəpəri var idi, donuz var idi, burun demişdi və s. İndi mən bilmirəm, Kamil doktor daha yaxşı bilir. Amma ondan bu nəticəni aldıq biz, dəyişimi görmüş olduq. İndi təsəvvür edirəm ki, yeganə, çünki yeganədə doğrudan çox problem vardı. Yeganə bura hansı formada gəlir? Qaprizli qızdır, danışan qızdır, biraz narahatçılığını bildirən qızdır. Eynəyi atıb,
Eynəyi atıb mı? Əlbəttə atıb. Əsas odur, burnunu gizlətmək üçün eynəkdən istifadə edirdi. Dünən gəlmişdi, bizim yanımıza baxışa gəlmişdi. Bir pasientimiz də vaidi inanmırdı ki, necə olacaq, nətər olacaq. Elə danışandan sonra xəstə getdi analizlərini verdi. Ha, yeganə mi? Yeganəni oraya işə götürürük biz. Elə onu fikirləşir əslində. Bundan sonrasa gələn dəfə də burada gözləyirəm. Fatimə, sənə isə uğur arzulayıram. Həyat yolların açıq olsun. Bol-bol şəkil çəkdir. Artıq heç nəyə gizlətməyə ehtiyacın yoxdur. Çox gözəlsən, gözəlim. Təşəkkür edirəm. Çox sağ ol, gözəl doktorum var. Sağ olun, çox minnətdaram doktor. Və yeri gəlmiş, kimsə söz mü deyirdi? Bəli, ana. Özün kimi gözəldir də, həkimlərin də. Həkimlərin də mi, bəli. Ekspertlərin də. Bilirsən, mən də çox təvazökar adamam axı, bəli. Yo, yo, təsdiqləyirəm. Yo, sən bilirsən ki, mən səni çox istəyirəm. Çox təşəkkür edirəm. And olsun. Allah haqqı, Günel xanım, o qədər həm ekspertlərin, həm həkimlərin bir dua var, həm bəd duadır, həm xoş duadır. Soruşurlar, ay Səfa, o nə duadır? Deyirəm, hərənin Allah öz ürəyinə görə versin. Amin. Çünki çox gözəl duadır, Əlifan müəllim. Amin. Səfa xanım, biz dediniz çox istəyirəm, təşəkkür edirik. Biz isə sizi lap çox istəyirik. Allah sizi əskik etməsin, dəyərli məsləhətlərinizi də, özünüzü də, böyüklüyünüzü də. Fatıma xanım tez özlərinə baxdılar. Yox, adı siz özünüz də. Zəhmət olmasa, Kamil doktorun hədiyəsini özünə verərsiniz. Lalə xanım və onun dəyişməz möhtəşəm komandası. Bəli, təşəkkür edirəm sizə. Və həmin bu komandadan olan dəyərli bir neçə həkimimizlə birlikdə biz gələcəyik Allahın izni ilə 20 və 21 aprel tarixlərində Ağcabədiyə və Şəmkirə və istəyirəm bir-bir təqdim edim həmin həkimləri. Onlardan biri Nazlı xanım Qasımovadır. Amma onu da vurğulayım ki, birinci 24 martda Gəncədə olacaq Nazlı xanım. Sonra bizimlə birlikdə, digər 3 həkimlə birlikdə 20 apreldə Şəmkirdə. Şans klinikasında 21 apreldə Ağcabədidə MedCity regional klinikdə olacaq. Qastroskopi soruşdum, var mı? Dedilər, var. Deməli, zond udumunu həyata keçirəcəyik. Bu dəfə dəqiqdir artıq. Mədə barsa, qaraciyər, öd kisəsi, hepatit virusları, nə probleminiz varsa, ola bilər ki, bəzilərinizə oruç tutmaq qadağandır sağlamlığınıza görə, amma tutmuşsunuz, hansısa bir problemlər baş qaldırıb. O zaman gəlin, qoyun Nazlı xanım mədə bağırsaqla olan problemlərinizi kökündən həll etsin. 055-297-33-31 Nazlı xanımın əlaqə nömrələridir. Sevinc Əhmədova da bizimlə eyni gündə, eyni marşrutda, yəni 20-sində Şəmkirdə, 21-də Ağcabədidə olacaq, pasient qəbulu həyata keçirəcək. Əziz Şəmkir, əziz Ağcabədi sakinləri, ətraf bölgə sakinləri, varmı zob, varmı şəkər, varmı təzik, varmı ayaqda göynəmələr, varmı artıq çəki insulin dirənci? O zaman bunları yox etməyin yolu 055-988-7740-a zəng etmək və indidən mənə dedilər ki, artıq Qoşqar bəylə danışdım. Ağcabədidə çox yaxınlaşırlar, soruşurlar və nömrələri də ekrandan götürüb həkimlərimizin özünə də yığa bilərsiniz. Bəli, biz 20-si inşallah Şəmkirdə olduqdan sonra 21-i gələcəyik Ağcabədiyə. Leyla xanım da bizlə birlikdə gələcək. Leyla Bayramova. Leyla Bayramova bizim onkoloq, mamoloqımızdır və əziz xanımlar, çox xahiş edirəm, çox diqqətlə süd vəzinizi ilk olaraq özünüz yoxlayasınız həkim olaraq. Əgər hər hansı bir fərq görürsünüzsə, rənginin dəyişməsini, ağrısı varsa, axıntısı varsa, qaşıntısı varsa, digər tərəfdən kista, mastopatiya, hər hansı bir düyünə əlinizlə rast gəlirsinizsə, o zaman gəlin bizim doktorumuz sizi müayinə etsin, ultrasəs müayinələrdən keçirsin, lazım olarsa mamografiyaya göstəriş verər və biopsiyaları da elə dərhal oradaca həyata keçirir. Leyla Bayramova, mamoloq onkoloqumuzun qəbuluna 055-570-0150 nömrəsindən zəng edərək gələ bilərsiniz. Bir də Bəhruz Ağayev haqqında məlumatları istəyirəm. Çünki Bəhruz Ağayev də bizimlə Ağcabədi səfərində birlikdə olacaq. Bəhruz Ağayev uroloq, androloqumuzdur. Əziz Ağcabədililər, bu sadəcə Ağcabədi sakinlərinə aiddir. Çünki o Şəmkirdə olmayacaq. 055-243-97-98 nömrəsinə zəng edə bilərsiniz. Ağcabədi və ətraf bölgə sakinləri, böyrək problemləriniz varsa və ya əziz bəylər, prostat vəzi, daha sonra digər CD kanalı və digər problemləriniz varsa uşaqlarınızın cinsi yetişkənliyində mütləq gəlin Bəhruz doktor müayinə etsin. Təşəkkür edirəm. Arzu, vəfadar bizə baxır. Evində. Daha doğrusu atasının evində. Hər halda vəfadarla bağlı sənin də bir sözün vardır. Vəfadarın birinci həyat yoldaşının anası telefon xəttindədir. O Aidə xanım ki,
Arzuyla Bakıda bir neçə müddət uşaqlara baxanda bir yerdə qalıb. Və mən düşünürəm ki, Ayda xanım ən doğruları danışacaq. Çünki Ayda xanımın qızı dünyasını dəyişib. Və o üç uşaq o qızının əmanətləridir. Nəfəsidir. Ondan sonra sözü sənə verəcəm. Ayda xanım, salam. Əleyküm salam. Salam deyirəm hamınızı. Ayda xanım, təbii ki, ilk olaraq mən sizə Allahdan səbir arzuluyuram. Cavan bir gənc balanı itirmək qədər ağır bir dərd yoxdur. Allah kimsəyə evlat dağı verməsin. Amin. İndi başa gələn deyir çəkilir. Allah rəhmət etsin, haqq dünyasındadır və üç körpəsi əmanətdir. Gəl. Siz neçə gündür də verilişi izləyirsiniz. Mən sizin deyəcəklərinizi çox eşitmək istəyirəm. Mən sizə bir iki dəfə müraciət etmişdim. Danışağın deyə. Çox şadam ki, bizimlə bərabərsiniz. Arzu haqqında, arzu uşaqlara necə baxırdı? Nəvələrinizin ümumiyyətlə durumu nədir? O evdə necə baxılır? Çünki keçən dəfə qaynata dedi ki, siz heç o uşaqlara baxmaq istəməmsiniz. Bax, bu sualların hamısına sizdən bir-bir cavab istəyərdim. Valla, birincisi qızım. Bəli. Mən 26 yaşında mən cavan qız itirmişdim. Mənim başım necə qarışıq idi, mən özümdə deyil idim. Mənim həyatım elə bil sönmüşdü. Sonra o uşaqlara baxmaqda, mən iki uşağa 5 ay baxmışam xəstə canımla. Şəkər xəstəsiyəm, Lalə xanım. Eşidirsinizmi? Allah köməyiniz olsun, eşidirəm. Şəkər xəstəsiyəm. Zopu, 2 dəfə zopdan əməliyyat olmuşam. Mən körpüyə baxa bilmədim. Yoldaşım xəstədir. Gəlinim keysərindən körpə uşağı olmuşdu. Sonra qızımın evi ayrı, o biri böyük oğlumun evi ayrı. Oğlum belindən elə həmən yas ərəfəsində belindən qrijadan operasiya oldu. Nə iki uşağa mən baxmışam, 5 ay qurban olum sağa. 5 ay mən baxmışam. Onlar da baxıb, mən itirmirəm. O vəfadarın anası, atası göz bəbəyə kimi o körpüyə baxıbdı. İtirsəm Allah məni itirər. Qaldı Arzu, Arzunun yanında 3 gün. 3 gün Arzunun yanında mən qalmışam Bakıda. Bəli. Mənim yanımda yaxşı baxıbdı. Sonra da nətər baxıb, onu ailəsi bilər, özü bilər onun qodumdan. Yəni baxan ya yaxşı baxır, ya pis baxır. Görmüsünüz də yaxşı baxmanı. Yaxşı baxırdı. Mən olan müddətdə orada yaxşı baxırdı. Və Arzu üst üstə səhə qurban olum. 2 ay bunların evində gəlin olubdu. Arzu indi o 2 ay müddətində o uşaqlar bəlkə də ona örgəşməyibdi. Bəlkə də Arzu özü onlara hələ uyğunlaşmamışdı uşaqlara. Zaman lazım idi, deyilmi ana? Siz də elə düşünürsünüz. Zaman göstərərdi. Qalsaydı, otsaydı, zaman göstərərdi. Amma ən azından bir şey var. Sizlə Arzu mehriban edimi o qaldığınız müddətdə? Çünki siz onun həyat yoldaşının, belə deyim də, birinci həyat yoldaşının anasısınız. Bəli. Bu Arzunun mərifət göstəricisidir. Mən o Arzu xanıma orada özü də oturub bəlkə də mənim sözlərimə qulaq asacaqdı. Asır, asır. Mən ona dedim ki, a qızım, gəlmişsən, otu. Onun qaynanası deyirdi ki, gəl kətdə baxaq, uşaqlar səhə örgənincən. O dedi, mən kətdə işim yoxdur. Dedim, qaynanan gilə oturmuşsansa, get vəfadarın aşağıda evi var, get orada otur bax. O qayıtdı, mənə dedi ki, hansı evi it damı? Onun o sözü mənim tutdu. Heç vaxt onu da yazdan Yəni, Arzu sözü deyibdi. Bəli, deyibdi, mənə deyibdi. Amma uşaqlara baxırdı, zaman istəyirdi. Qalsaydı bir 5 ay, 6 ay, 1 il bilərdik ki, görək uşaqlar ona örgənir, uşaqlar onu istəyir, o uşaqları istəyir, bilərdik də. Oturmadı axı. Çox oturmadı. 2 ay cəmi o uşaqlarla oturubdu. Sonra... Böyüdəsən, böyüdəsən uşağı və ondan sonra dünyasını dəyişə. Yəni, Allah bir daha rəhmət eləsin və Allah sizə səbir versin. Deməli, Arzu bir şey deyim də, sizin nəvələrinizə baxmağını deyirsiniz. Amma Arzunu bir kəlmə sözündə burada deyib, Arzunu istəyirsiniz ki, insanların gözündən salasınız.
deyib, Arzu özü də uşaqdır. Yox, indi Arzu, uşaqlarıma nə qədər vaxt baxdı ki? Nə qədər baxmalı idi ki? Siz nənəsiz, görmüşük ki, Allah uzaq eləsin, dünyasını dəyişirsən, nənə basırsın əsinə. İndi deyirsiniz, mənim başım alovluydu, baxa bilmədim, onu da anlayıram. İndi bu Arzu da yad adamıydı da. Nə qırıcı əməliyyatı, nə keysəri əməliyyatı, nə şəkər, baxa bilmədim. Övladlar, amma nəvələrə Arzunu baxmamaq üçün bir kəlmə sözünü belə manşır eləyirsiniz ki, Arzu bu sözü dedi. Sizin qız başa çıxıram, nə olur olsun, sizin dünya 26 yaşında xanım, 26 yaşında dünyasını dəyişən qızımızın yadigarlarıydı. Siz necə yatdınız? Lab Arzu yad adamdır, ögey adamdır. Ögey adamın himayesinde koyursun. Koyursun ama öz yanımıza aparmırsın uşaqları ki, ben balaca uşağa baka bilmərəm. Sərf eləməyən de işitmir da. Tamam. Ayda xanım. Bəli, bəli. Aydın xan müəllimin de sualı var. Ramazan günleri qoy sizin dünyasını dəyişmiş kızının ruhuna nur doldursun. Mən bir söz soruşmak istedim sizden. Aydın məsələdir ki, təzə evlənəndə hər birimizin ailəsində problem olur. Sizin rəhmətli kızınızla kürəkəliniz arasında bir problem vardı mı hansısa? Çünkü burada mən eşitməmişdim. Çünkü burada belə bir iddia vardı ki, sizin kızınızı incidiblər, kızınız hətta divarı da atlayıb o tarafa size taraf gelip böyle bir söhbət olub. Əslində indi her evde söz söhbət olur. Mən demirəm ki olan şey, ama kızım yoldaşından bize gelip şikayet eləmiyib. Ayda xan, niye mən bunu deyirəm? Həm bu baxın, həm vəfadar, həm sizin kızınız, həm Arzu bizim evladımızdır. Bizim milletin evladıdır, düzdür mü? Elbette. Biz onların taleyi, taleyinden bir nümunə olarak diğerleri için görk olsun deyənə bu sözleri, bu müzakirələri aparırıq. Yani bizim əslində baxanda Qəbələ hara, Bakı hara, uzaq-uzaq yerlerdir, düzdür mü? Ama bu bizim evladımızdır. Bunların ailəsində olan problem, Hüseyin'in yetim kalması, sizin uşaqların, nəvələrinizin anasız kalması əslində həm də cəmiyyət üçün yükdür. Çünkü, elbette ki. Ve ona göre de biz bunlar, ben sualı ona göre verdim ki, biz bilek ki ne için bu hadiseler baş verdi ve biz bu cavanlara necə kömək edə bilərik? Daha iyi kömək yerine. Ayda xanım, inci mi size bir söz deyim. Sizin yoldaşınızın səmimiyyətine ben daha çok inandım. Nəinki sizin səmimiyyətinizə. Siz sadəcə olarak bugün o uşaqlara baxmamaq üçün ki qaynana qudanın yanındadır, qoya baxsın. Siz bax bu formada danışdınız. Mən sizin səmimiyyətinizə bir gram da olsun inanmadım. Sizin yoldaşınıza daha çok inandım. Təşəkkür edirəm. Nəyə görə mənə inanmışsınız ki? Mən axıb olanı deyirəm. Siz 26 yaşında dünyasını dəyişmiş bir kızın anası kimi danışmadınız. Ama yoldaşımız daha səmimi, daha belə hissinlə danışdı. Ve çok təəssüf hissiylə demək istəyirəm ki, mən Fatimə xanıma qatılıram. Təəssüf hissiylə demək istəyirəm. Tamam. Əzizim, Allah rəhmət eləsin. Amma mənim övladım rəhmətə getsəydi, mən şəkər yox, dünyanın bütün yaralarını unudardım. O körpə balalara baxardım. Və nə bilim, boş-boş belə bəhanələr eləməzdim. Həqiqətən də bu üç uşağa biz daha çox acıyırıq. Bəli, bəli, biz daha çox, bəli, doğma nənədən, babadan daha çox acıyırıq. Və sizin baxmadığınız balanız balalarına bu qız baxır, siz indi iddamı, nə bilim, pişik damı, o sözleri unutmalıydınız, bu kızın başına fırlanmalıydınız ki, sizin baxmadığınız o yazıq anadan yetim kalmış uşaqlara bu analıq edin. Tamam, təşəkkür edirəm. Analıq eləmədi axı. İmkan vermədilər axı. Axı, eləyəydi bir yol başına fırlandı. İmkan verməliydiniz. Bu yazıq gəlib uşağın üstünə. İmkan verir. Axı, yenə də onun başına fırlanırdıq. Mən ondan narazı gördüm. Xanım, siz mənə deyəsəydiniz ki, o uşaqlara pis baxır, mən Arzuya qarşı çönərdim. Ama uşaqlara yaxşı baxır ve bu artık cümlenin evveliyle sonu birbirini tamamlamadı. Teşekkür ederim. Kaldı. Da var idi. Bilmirəm, belki benim yanımda yaxşı baxır. O ne demek? Kaldı iddamı meselesine. Arzu, bunu iki nəfər deyirsə, demeli sən bu sözü demişsin ve ben çok təəssüf edirəm. İddamı sözünə göre. Heç bir ev iddamı değildir. Bağa baxırsan bağ olur.
Bağa da baxmasan bərbad olur. Zay olur. Bir söz vardı. Bu sözler bizim qulağımızda sırğa olurlar ve biz zaman zaman hatırlayırıq. Çok hoşuma gelmişti. Çok. Bunu indi izleyiciyle de bölmek istedim. Türkiye'de tanımış bir aktör var. Ama təəssüf ki, mən onun adını yaxşı hatırlamıram. Ama tanımışdı. Görsə herkes bilər. İbrahim Tatlıses bunu qonaq çağırır. Ve bu gedə bilmir. İbrahim Tatlıses durur özü gedir onun evinə. Gedir bilirsiniz de Türkiye'de gecə kondular var. Bir-birinə sıx pişmiş evlerdir. Balaca-balaca. Gedir, İbrahim içeri girəndə Tatlıses təəccübünü gizlətmir. Sən deyir, necə bu qədər tanınmış, şöhrət, azdan çoxdan para da var, pul da var. Sən niyə burada yaşayırsan? Mən sənə tikdirdiyim binalardan birini hədiyə edərəm. Yox, deyir İbo, sağ ol, ehtiyac yoxdur. Mən deyir, bu gecə konduda doğulmuşam, böyümüşəm. Sonra çətinliklə 2 ulduz, 3 ulduz otellərdə, qastrollarda dolmuşam. Və bir gün çox tanınmış olub pulum olanda, hər kəs 5 ulduza bəh-bəh deyəndə 7 ulduzlu oteldə də gecəliyib yatmışam. Amma bura qayıtmışam. Niyəsi isə budur. O 7 ulduzlu da və 2-3 ulduzlu da yatanda bir şeyin fərqinə vardım ki, neçə ulduzda və hansı dəbdəbədə yatıb durduğum önəmli deyil, kimlə yatıb durduğum önəmlidir. Çox gözəl sözdür, çox. Kimlə yatıb durdum, kimlə yemək yeməyim, harda yeməyim deyil, kiminlə yediyim. Ona görə ailə bəli, bütöv, tam, sevgi, məhəbbət qalibdir. Orada bircə damcı mənfi notlara köklənmiş bir şey vardırsa, bitmişdir, zay olmuşdur. Bəli, hanım. Buyurun. Ailə sözünün ailə sözü. Bəli. Mən açmışam baş hərflərini. Buyurun. Baş hərfi A hərfi, adam sözündəndir. Aha. İ sözü ismət sözündən. L sözü ləyaqət sözündən. Ə sözü ədalət sözündən. Bəli. Əgər orada adam varsa, ismət varsa, ləyaqət varsa, ədalət varsa, o ailə ailədir. Çox yoxdursa biri, Fatma xanım, ola bilməz. Çox doğru, çox doğru, Səfa ana. Ona görə də ailənin qədrini bilin, elə ləyaqətlə, ismətlə bilin. Və əlimdə bir məktub var, rəsmi məktubdur. Çünki Əzət xanım 39 ildir Sarasını axtarır bəli. Və rəsmi məktubda bir cümlə keçir. Bu cümlə bizə çox şey deyəcək. Altı ildir bu məsələ bitib. Bitmir, bizdən ötürü bitmir, Xadəm alım. Biz qutarmışıq. İntihası biz mərkəmədə polisdə gəzməkdən ölmüşük. Qapıda bir tüyü də qoymuq adam. Mən haqqımı istəyirəm, başqa bir şey istəmirəm. Mən öz haqqımı istəyirəm. Ha, tamam. 24 günün gəlini ata evinə qayıtdı. İndi toydur, toyun sabahıdır. Sabahın xeyir, ay gəlin. Nə baş verir Azərxan? Gəlin. Aha, aha. Onu heç danışılası döyürüm. Amma keçmiş qudalar bir-birindən əl çəkmir. Qarşı tərəfin özünü eşitmək istəyirəm. 6 il əvvəl Samuqda baş verən müəmmalı hadisənin günahı kimdədir? Mənim özümə də çox maraqlıdır ki, orada nə baş verir? Qudası afətin ittihamlarına cavab verəcəkmi? Mən də deyirəm, mən sən deyənə inanmıram. İnanmırsan özüm işin. Özüm inanmıram. Bizdən sonra, neçə ildən sonra ərə verib, bilmirəm. Siz ondan yola vermir, dadını dəli qoyur sizlərə salıb. Oğlun aləsini dağıdır, ikinci aləsini hətta dağıdır. Sən oğlunun haqqında cinayət işi açmalıydılar. 6 il dalbadal bir insanı eyni şey üçün məhkəmiyə verməzlər. Sürünürük, təbii, sürünürük. Birazdan... Mənim müraciətim odur ki, evladımı gəzirəm. Sara hələ də Sara adıyla böyüyür. Sara bugün 39 yaşlı Saradır. Yoxsa bəlkə Gülçöhrədir? 39 ilin müəmması. Nazirlikdən cavab gəldi. Təxmin edirsənmi, bizə hansı iddia daxil olub? Keçmiş həyat yoldaşınız zəng eləyib. Həyat yoldaşın danışdığı yerdə o bir həyat yoldaşı telefonu əlinə alıb. Peki, sən haqqında yaxşı söz deyir. Sara övladlığa verilib, yoxsa dünyasını dəyişib? Sizin də bəli, adı Samirədə. Və deyirlər ki, o əslində Saradır. Kimdir? Bizim Saranı tapa bilərik, tapma ehtimalımız ola bilər. Birazdan.
Azərbaycan Respublikasının Səhiyyə Nazirliyindən verdiyimiz sorğuya cavab gəlib. Bu cavabdakı bir cümlə bizi düşünməyə vadar edəcək. Əzətlə bağlı bir qədər sonra bu mövzuya toxunacağım. Afət xanım, sizə də deməyə sözüm odur ki, yenə də bir qədər sonra toxunacağım. Sizlə bağlı mən bir zəng gözləyirdim. Qudanızın telefon zəngini. Qudanız Xuraman bir qədər sonra zəng edəcək. Görək o nələri deyəcək. Hələlik isə Arzunun yanında dayanmaq istəyirəm. Mənim düzdür, hərdən boğazım qıcıqlanır, öskürürəm, amma bu xəstəlik öskürəyi deyil. Ona görə balamı rahatça qucağıma alıram. Vəfadar izləyir bizi. Düşünürəm ki, bu sənin Vəfadara deyəcəyin son sözlərin olacaq. Çünki Vəfadar bitti deyib getdi. Bitti, bitti. O üçün bitti, mənim üçün də bitti. Lalə xanım, bu ay gözəl aydı. Bəli. Bu ay paylaşmaq aydı. Bu ay yardım aydı. Bu ay köməkləşmək aydı. O qədər gözəl oğlanlarımız, gözəl qadınlarımız var. Mən Arzuya görə deyirəm. Çünki onun balaca balasını sən bayaq qucağına aldın. Mən, siz də kövrək adamsınız. Mən çox kövrəldim. Siz niyə? Mən bilmirəm, Arzunu tanımıram. Arzunun o qucağındakı o günahsız mələyə görə. Mən istəyərdim ki, ona yardım, ona kömək eləsinlər. Bunu da deyəcəm, bir nəfər gedir Peyğəmbərin yanına, deyir, ey Rəsuluxuda, aydı, bir ay oruç tutmuşuq ailəmlə, heç nəyimiz yoxdur. Deyir, dağın başında dəvələri olan bir kişi var, git o, sənə bir dəvə versin mənim adımla. Kəsərsən, paylayarsan, həm də yiyərsən. Bu qarı taptalaya-taptalaya gedir, görür bir nurani kişidir. Deyir, mənim bəs kimsə göndərib, adın eşidəndə iki dəvə verir. Bu dəvəni sevinir, sürə-sürə gəlir, görür ki, iftar vaxtıdır. Bir qapını döyməlidir ki, axı, birə su içə. Bir qapını döyür, görür bir başı bağlı qadın açdı. Deyir, qızım, bəs bir qurtum su içim, sonra mən yoluma davam eləyim. Deyir, nə danışırsan, içəri gir. Dəvələri bağlayır, içəri girir. Qız çörək verir, gəlin ona çörək verir, hər şey yeməyini də qoyur, kişi gedir. Bir an dəvə verəni yadına düşür ki, nə səhv eləmişim, gələ onu saxlayaydım, elə iftarın da açaydı burada, gedəydi. Təzdən minir bir böyük dəviyə gəlir dalınca, görür ki, ləpir elə burada dayanıb. Qapını döyür, deyir, bura bir kişi girdi, dedi, hə, iki dəvəli bir kişi girdi. İftar elədin, dedi, hə, verdim. Deyir, sənə 10 dənə dəvə verirəm, onun səbabını mənə ver. Deyir, əgər mənə 50 dəvə də versən, onun səbabını vermərəm. O bir adicə bir su içib, o yeməyə görə, mən də niyə bunu deyirəm, xalqımın gözəl aydı. Arzuya kömək lazımdır. Arzunun o qucağındakı balıya kömək lazımdır. Əgər atası atalıq verdi, atalıq eləmədisə, o ana qucağında onu bağrına basıb, o nə qədər onu o çox istəyir. Bir an o balasını atan analara demirəm. Balasını kiməsə verən analara demirəm, Arzu. O sənin göz yaşlarını da görmüşəm. Mən elə millətimə deyirəm, ey gözəl millətim, ey gözəl mənim oğlanlarım, qızlarım, bu təsir dairəsinə çox var olun. And olsun Vəfadar ona atalıq verməyəcəkdir. Atalıq verməyək, amma atalıq vermək deyir, onun dalında durub ona baxmaq lazımdır. Atalığın, Səfana, burada sadəcə lığı var, ata yoxdur. Lığı var, atalığı yoxdur, lığı var, düzdür, düzdür. Ata özü yoxdur. Yoxdur, bilirəm, axır, mən bəyək bilmədim. Amma gördüm onun mesajından sonra, heç gəlməz olsun. Amma üzümü tuturam, ay Qəbələdə də o. Bəli, bəli. Qəbələ cəmaat çox gözəl cəmaatdır. Çox. Çox gözəl cəmaatdır. Çox, çox. Orada çox gözəl oğlanlar var, çox gözəl qadınlar var. Vəfadara üzümü tuturam ki, ey Vəfadar, eşidirsən məni, eşitmirsən, bəlkə mənim nəvəm yerindəsən, nəticələrim var. Mən sənə bir söz deyirəm buradan, vaxt olacaq, o qadına möhtac olacaqsan, arzuya möhtac olacaqsan, o uşaqların üçün.
bugün hələ ki isti yerdədir. Düşünür ki, həyat elə budur. Amma həyat o deyil. Həyatın çoxlu sınaqları vardır, imtihanları vardır. Və bu imtihanlardan kəsilən çox sayda insanları vardır. Çox. Hər kəs o imtihanları verə bilməz. Çox. İnsanlıq imtihanını vermək üçün isə insan doğulmalısan və sənin valideynlərin insan olmalıdırlar. Bəli. Bunu sənə öyrətməlidirlər. Bəs dedim bayaqda, dedim Lala xan, mən orada da dedim Allah sizin dayınızına da... Yoldaşına, çox sağ olun. Dayınıza, babamına rəhmət eləsin. İnsanlıq pulla alınmır. Mənim. İnsanlıq varla alınmır. O deyir, söyüdü badama calaq etdilər, söyüd pöhrələndi, badam olmadı. Nadana illərlə elm öyrətdilər, nadan alim oldu, adam olmadı. Bəli, mən inanıram ki, mənim Hüseynim adam olacaq və mən buradan tamaşaçıya üzümü bir də tutmaq istəyirəm. Əksər insanlar deyir ki, Lalə xanıma deyin ki, o üç uşağı da unutmasın, mən unutmamışam. Mən ataları, bax, bu gördüyünüz vəfadara dəfələrlə müraciət etdim. Dəfələrlə. Dəfələrlə. Bəli. Dedim, sənə psixoloji dəstək. Qızdırması varsa Kamil Şərifov var. Başqa problemlər varsa bütün həkimlərim var. Başına əlaqədar dediniz Günəy xanıma göstərək onu. Dedim. Digər tərəfdən dedim ki, Qəbələdə mənim yaxşı dostlarım var. Dünən birinə zəng etdim. Dedim, bir ailə var, onları bütöv etsəm, iş verərsəmmi? Dedi, iş nədir? Gündəlik yeməyinə qədər verərəm. Və ona təklif etdim ki, ailəni bir yerə yığ, mən sənə gündəlik çörək pulu qazanmaqda özdə normal çörək pulu yardım etmiş olacam. Yetər ki, ailəni bir yerə yığ. Nə dedi? Nə dedi? Gəlmədi bugün. Ay Allah. Ay Allah. Amma, onu sanki idarə eləyirlər. Öz ağlından hərəkət eləmir. Amma vəfadar da başa düşdün ki, Fatma xanım. Vəfadar da başa düşdün ki, vəfadar. O üç uşaq var orada. İndi bunun anasının qucağındadır. O bağrına basıb. Vəfadarın o üç uşağının anası yoxdur. Nənəmi, kimmi, birini, ana... Nənə idi da zəng eləyir. Lalə xan, Rüfət Nasoslunun bir dənə bir ana üçün var arzum. Onu mən deyəcəm, qoy efirə getsin, kimsə də onu götürsün. Deyir, üstdəki qonşuluqda balaca bir qız olardı. Anası ölən gündən atası ilə qalardı. Ata işə gedəndə o getməzdi məktəbə. Həyətdə qonşuları incidib, həyətdə səs salardı. Bir gün ata gülümsəyib, dedi, ey mənim gülbalam, sən nə vaxtacan nadinc olacaqsan, atan sənə nə alsa, evdə sakit qalarsan. Bir gün, deyir, qız atıldı atasının qucağına, kiçik hıçqırtılarla söylədi qulağına, ata, mən istəmirəm, məktəbdən istəyirlər. Deyir də, atan gəlməsin, anan gəlsin, deyirlər. Ata, gündə konfet yerdim, da konfet istəmirəm. Hər gün səndən bir şey istəyirdim, onu da istəmirəm. Xərcləmə pullarını, sən varlı olasan, bir gün işdən gələndə mənə ana alasan. Bax, bunu uşaq demək istəyir ki, mən heç nə istəmirəm, ana istəyirəm. Konfet istəmirəm, heç yaxşı söz istəmirəm. Vəfədar, üç uşağının anası da yoxdur. Məlim. Elə sizin deyilişinə baxsa... Və sizin... ona yanacaq nənəsi də yoxdur. Onu... Nənələri. Nənələri. Sizin o sözünüzə deyirsən, ne gətsin uşaqlara, elə Allah ürəyinizə görə versin, o iki qız balanla gözü dolusu görəsən. Yəni, amma səslənən fikirlərə çox hörmətdə yanaşıram, amma bir qədər fərqli düşünürəm. Haçana qədər sən ağlayacaqsan, haçana qədər... Zəif olacaqsan. O vaxta qədər də o vaxta qədər də uşağın da yaxşı böyüməyəcək. O ağlasa da o güclü qadındır ki, uşağını aldı qucağına, gəldi təsir dairəsinə. Fatma xanım, elə bir ki, mən danışıram. Arzu, sənin simanda olan xanımlara üzümü tutub deyirəm. Biz uzun müddət Azərbaycanda qadın-kişi bərabərliyini danışdıq. Gender məsələlərini qoydu. Amma gördük ki, Nə kişilərimiz, nə xanımlarımızın böyük əksəriyyəti bunun fəlsəfəsini anlaya bilmədilər. Bax, əgər sən yaxşı bir çörək bişirən və yaxud qeyri-adi bir qənnadı məhsulu ortaya qoysan, varlansan, valla o vəfadar da sənin ayağına gələcək. Valla o bir qızlar da sənə baxacaq, deyəcək. Və bəli, məsələ ondadır ki, tanınmış adama bu həyatda yaşamaq asandır. Varlı adama bu həyatda yaşamaq asandır. Amma özünü zəif hesab edən,
bu mənə o kömək eləyəcək. Düzdür, sənə indi böyük bir kömək lazımdır. Ən azı o uşaq böyüyənə qədər. Aydın xan, mən bunu demək istəyirəm ki, bunu biz istəyirik. Bəli. Baxın, o bəli, atalıq üçün gəlmişdi, atalığı aldı, dünən getmək istəyirdi. Dedim, yox, gəl, vəfadarla gedəcəksiniz, bəlkə vəfadar səni bağışladı. Əlbəttə sevinmişdi, ona görə bugün ama aldı. Ama mənim sözümün canı nə idi? Arzu. O qədər o qızda abır, ismət, ləyaqət var ki. O qədər var ki. Ləyaqəti olan qadında da hər şey var. Analıq da var, arzu həyatının bu mərhələsində nöqtə qoymağı bacarmalıdır. Bilirsiniz necədir? Arzu, bizdə bir problem var. Onu əslində bizim Şəfqə xanım da vurğulayırdı, amma biraz kəskin deyirdi. Biz zəif olanda, yerə yıxılanda ayağa durmaq istəmirik. Biz gözləyirik ki, kimsə gəlsin, bizim qolumuzdan tutsun. Özü də bizim insanlar daha çox dövlətdən gözləyirlər bunu. Dövlət gəlməlidir, bizi qaldırmalıdır, uşaq pulu verməlidir və s. Dövlət bunu eləyir də, kifayət qədər eləyir, bilirsiniz. Amma sizin özünüz də ayaq üstə durmalısınız ki, digərləri də baxsın ki, arzu ayaq istədi və biz ona dayaq olaq. Biz dayaq ola bilmirik. Ayaqda durur. Mən onun işlədiyi yeri göstərmişdim. Bəli. Amma indi vəfadardan bir mesaj var. Var. Öfkəmdən bu mesajı olduğu kimi deyəcəm. Öfkəmdən. Amma bir də o iş yerinə baxaq ki, bəlkə neçə vaxtı yatıbdır qəfil ayılacaq. Bəlkə qəflətdən oyanacaq. Bir verin o sujeti yenə, Arzun işlədiyi yeri. Çöldə də gedib yuxa salıq, işləyirik də belə. Evdə qoyuram belə, yatıstırıb gedirəm, gəlib eləyirəm. Qoyuram belə ağlaya-ağlaya, gəlirəm görürəm ki, məsələn, bağır çatlayır. Gedirəm, gəlirəm. Gəlirəm görürəm ki, bağlı ağlaya-ağlaya qalır. Hər saat deyəndə otura bilmirəm ki, ağlayanda məsələn, nəsə eləyəm. Gedirəm başım qarışır, bəs eləməsəm nə eləyərəm? Bunun yeməkdir, pampersidir, yəni həkimidir, bunun hər şeyə ehtiyacı var da. Saxlayaq burada. Vəfadarın ünvanına hər söz demişdim. Bugün birini də əlavə etmək istəyirəm. Sən qansız adamsan. Sən qansızsan vəfadar. Və Arzu, bu sözü deməyəcəydim. Sənə bayaq ağlama dedim. Təkrar ağladınsa bu sözü deyirəm. Sənin bu sujetini göstərəndən sonra vəfadara dedik ki, görürsən mənə zülümlə işləyir. Orada bir əvvəldən versə sujeti hər kəs görəcək. Bir o kağız kartonun deşilmiş bir, bəli, oradan evi izləyir. Uşağa baxır, bəli, kimsə girər, götürər dediyimiz kimi orada itlər yuva salıblar, siçoğulların yuvası var, girər. Baba, bu, saxlayın. Bu görüntünü ayıb deyilmi dedik? Necə vicdanın, nə desə yaxşıdır? Dedi ki, o sizi acındırmaq üçün onu eləyib. Orada işləmir ki. Harada işləyir bəs? Çörək sexində haradasa rahat vəziyyətdə işləyirmiş. Bunu uşağı harada qoyur gedronda? Hə, Arzu? Əvvəl işləmişəm. Əvvəl yox, indi deyir ki, bunu sizi acındırmaq üçün eləyir. O burada işləmir. Ana, ümumiyyətlə heç yerdə onun bütün cəmaatı orada yaşayır. Da nə deyəsən, da nəsə deməyi, mən sənə nəsə deyəsən deyə demədim. Day ağlama, ona görə. Onun ötürü ağlayan yoxdur ki. Bitti. O bir qiymət versiydi, birinci o gözəl ailəsinə qiymət verərdi. Ağlama, mən onun ötürü ağlayan yoxdur. Aydın xan, bilirəm ki. O nöqtəni vergülü də Hüseynin xatirəsi üçün eləmişdi. O, yəni qərarlı insandır ki, həyatı boyu nöqtəni vergül eləməyəcək bir insandır ki, 7 ayında artıq dözməyib o faciəyə çıxıb gəlmiş. Bilirsiniz, Fatma xanım, siz... İndi də sadəcə olaraq vəfadar ona görə lazım idi ona ki, uşağı düz elədi ki, atasına adını verdirməli idi. Siz ictimai fəalsız, biz ictimai işlərlə məşğul olur, Lala xanım da ictimai aktivisti. Biz əla bilirik ki, istəsə də istəməsə də, klasik ailə modeli Azərbaycanda dağılıb. Və yeni ailə modelləri yaranıb. Onlardan biri də tək ana uşaqla,
ata uşaqladı və biz bu modellərin bu modellərin yox indi əgər boşanma qulaq asın 3-2-yə qədər boşanma ki orada milli adə milli mentaliteti qoruyan qaydalarımız var orada. Söhbət yeni ailələrdən gedir. Mən demirəm ki, bizim sizin ailələrdən. O ailələr Lala xan, təşkil edir. Biz statistika ilə işləyirik və mən analiz eləyəndə statistik faktları götürürəm. Deyirəm ki, bax cəmiyyət. Əgər hər 8 ailə nikah bağlanırsa və bunun 5-i boşanmayla rəsmidən söhbət gedir. İctimai münasibətlərdən yox, ictimai nikahlardan yox. Onların çoxu bilir ki, dağılır. Boşanmayla nəticələnirsə, amma bu ailələr var da faktiki. Bu ailələr artıq bizim predmetimizdir, subyektdir. Bu subyektin necə yaşayacağıyla bağlı ictimai müzakirələr olmalıdır. Bizim bu müzakirələrimizdən bir xanım bizim yardım aksiyasına qoşulmaq üçün zəng edibdir. Və mən istəyirəm çox uzatmadan həmən xanıma söz verim, görüm nə düşünür, nə etmək istəyir. Xanım, salam. Salam, qarşıdan bayram. Gələn çərşənbə və Novruz bayramınız mübarək olsun. Sizlərlə bayram, sizin cümlənizlə bayram. Təşəkkür edirəm. Mənim bir xahişim var. Buyurun. Mən bir dəfə də sizdən gəlib narahat eləmişəm arzu həyatınla bağlı. Çok arzu keçdiyi yolları mən arxada qoymuşam. Mənim də bir zamanlar, hətta bir stəkanım olmayıb su içməyə. Mənim də əlimdən tutub gətiriblər bugünkü günə qədər. Düzdür, sonralar. Əl tutmaq əlidən qalıb. Bilirsiniz, mənim adamlara bir xahişim var. İmkanlı adamlardır. Mənim həyətimdə yer olsa, mən arzu üçün bir otaqlı ev tikib yığaram içinə. Mənim həyətim balacadır. Mən bir dəfə dedim ki, arzuna gətirib saxlayıram. Razıdırsa, bugün də sözümün üstündə durmuşam. Ancaq, Lara xanım, onu deyə bilirəm ki, bax, onun iqtidarındayım ki, kimsə arzuya bir otaqlı ev qaraldıb versə, o evin içini A'dan Z'yə qədər nə lazımdırsa, mən doldururam, mən. Mən bunu gəlib orada yazım, ağzından qol çəkib. Nə lazımdırsa arzuya mən verirəm. Siz nə geniş ürəkli qadınsınız? Mənim çünki bilirsiniz nədir, mənim hər şeylə təmin olunmuşam, amma bir də göz yaşından təmin olunmuşam. Qəmlə, kədərlə təmin olunmuşam. Arzu, mətin ol, qızım, mətin ol. Bir sözlə deyim ki, vəfadardan, vəfadar xissətli insanlardan nə evkişsə olmaz. Nə balalarına ata olmaz, nə də qadına ər olmaz. Vəfadar kimlərinin başını bıraxmaq lazımdır. Mən sizi alqışlayıram bu sözlərinizlə, razıyam. Təşəkkür edirəm, qızım. Allah sizin var eləsin, Allah sizin kimləri var eləsin. Çox sağ olun, minnətdaram, sağ olun. Allah sizin kimi böyüklərimizi, xanımlarımızı əskik etməsin. Bax, bu müqəddəs ayda ürəyinizdən gələn bütün evin içində yer dolduraram. Yetər ki, ev olsun, A'dan Z'yə dedi. İnanıram ki, o savab dəftərinizə uca yaradan bunu yazar. Təşəkkür edirəm, minnətdaram və iki nəfər də ev tikilməsi üçün biz pul verməyə hazırıq sözünü demişdilər və bunun ardı gələrsə, biz bu evi tikəcəyik. Elə gələcək, bu ayda gələcək Lala xanım. Bu ayda mən deyirəm, Cavidin də xəbəri çıxsın. İnşallah. O ananın o duruşu xatirinə, o ananın o ağlamağı xatirinə. Çox yaxşı qadındır o. Çox. Heç kimə heç pis demir. Deyir ki, mənim bir dənə balamı tapın verin mənə. Bacım, sənin bu ayın axırına qədər, orucluğun axırına qədər balanın xəbərini alasan. O əzət bacıma da baxıram, valla. İndi kimsə nəsə deyirsə, artıq ki axtarır balasının sarasını. 39 ildən sonra. 39 ildən sonra sarasını tapsın. Burada bilmirəm, bu bacım nə bilim, gəlinlə əlaqədərdir, nə ilə əlaqədərdir. Amma arzu, bu ayda, bax, mən bilirəm, Allah böyükdür. Bir qapı açılacaq. İnşallah. İnşallah, inşallah qapı açılacaq, Hüseyinə açılacaq. O qədər mərd oğullar var ki. O qədər mərd oğullarımız, qadınlarımız, qadınlarımız var. O qədər mərd qadınlarımız var ki. Aslan erkək ilişkisi olmaz. İnşallah. Oy, Lala xanımındakı. Mən, Can, sağ ol, Səfa anam, çox sağ ol. Mən Lala xanımın nəyi sevirəm? Lala xanımın
tərbiyəsin, mədəniyyətin, əxlaqın. Çox sağ ol, anam, çox sağ ol. O deyir, bir od, bir su, bir əxlaq meşəyə gedir. Bəli. Meşə böyükdür. Deyirlər, çıxanda necə tapışaq? O deyir ki, niyə tapışmayaq ki? Haradan tüktü çıxsa mənəm gələrsiniz? Su deyir, haradan şırıltı gəlsə mənəm gələrsiniz? Əxlağa deyirlər, sən necə tapaq? Deyir, məni itirməyin, itirsəniz məni ömür boyu tapa bilməzsiniz. Mən bunu hər yerdə deyərəm, çünki Allah o imanımızı, o əxlağımızı, o ədəbimizi əlimizdən almasın. Amin, səhv ana. Sizin də elə bu verilişiniz axarlı olsun. Valla sizin o kövrəkliyinizə görə bir gün Allah haqqı ilə bu ayın axırına qədər deyəcəklər ki, ay Arzu, gəl Hüseynə bir otaq vermişik. Təşəkkür edirəm Səfa ana. Allah sizin kimi böyükləri də əskik etməsin. Biz davam edəcəyik və eləmi? Növbəti zəngimiz var. Yardım axarı artıq genişlənməyə başladı. Növbəti zəngimiz var. Bu zəngimizi də bir qədər sonra biz qoşacaq inşallah. Amma zəngdən öncə tərəfdaşlarıma təşəkkür edim. Leyla Zülfüqarovaya minnətdaram. Təsir dairəsinin xüsusi sponsorlarından biridir. Lor cərrahımız inşallah 16 mart tarixində Tovuzda, 17 mart tarixində isə Gəncədə pasient qəbulu həyata keçirəcək. Sənan Xankişiyevə təşəkkür edirik. Təsir dairəsinin xüsusi sponsorlarından biridir. Və Sənan Xankişiyevin yanına siz xüsusilə də ağız üçənə cərrahiyyəsi ilə bağlı problemlərinizlə yaxınlaşa bilərsiniz. İmplant həkimi diş çıxarılması, üçdə dişlərinin əkilməsi ilə bağlı müraciət edə biləcəyiniz doktorumuzdur, implantologumuzdur. Sevinc Əhmədovaya təşəkkür edirik. Təsir dairəsinin xüsusi sponsorlarından biri olan Sevinc Əhmədova endokrinologumuz olaraq 20 aprel tarixində Şəmkirdə, 21 apreldə isə Ağcabəddə pasient qəbulu həyata keçirəcək. İstanbul ENS-ə təşəkkür edirik. O da təsir dairəsinin xüsusi sponsorlarından biridir və xüsusilə insanların sağlamlığının keçiyində dayanırlar və hər kəsi biz bura dəvət edirik. Ayın bu ayın sonuna qədər də 18 yaşına qədər olan uşaq və yeniyetmələrin qəbulunu həyata keçirmək üçün Türkiyənin Uşaq Ortopedi Akademiyasının həkimi olan dosent doktor Barış Görgün dəvətlidir. Kamil Cəfərova təşəkkür edirik. Az öncə onun yaratdığı gözəlliyi gördünüz Fatimənin burnunda və siz də burun əməliyyatlarınızın icrasında mükəmməllik əldə etmək istəyirsinizsə, bizim peşəkar həkimimizə yaxınlaşa bilərsiniz. Leyla Medical Center-a isə 7-24, 18 yaşa qədər uşaqların sağlamlığı üçün yaxınlaşa bilərsiniz. Kamil Şərifov oradadır və bu kifayət etməlidir sizin rahatlığınız üçün ki, evladlarınıza ən yüksək səviyyədə baxılacaq. Yeri gələrsə, reanimasiya, reanimasiyadan sonra izlənilməsi də həyata keçiriləcək. Günel Ümidə təşəkkür edirik. Uşaqların bütün nevroloji problemi ilə bağlı müraciət edə biləcəyiniz ən öndə gedən isimlərdən biridir. 16 martda Tovuzda inşallah, 17 martda Gəncədə pasient qəbulu həyata keçirəcək və şirin balaca pasientlərimizin yolunu gözləyəcək. Bəhruz Ağayevə təşəkkür edirik. Bəhruz Ağayev bizim uroloq-androloqumuz olaraq inşallah həftənin şənbə günü Tovuz Tibb Mərkəzində pasient qəbulu həyata keçirəcək. 055-243-97-98 nömrəsindən əlaqə saxlayıb gələ bilərsiniz. Röya xanıma təşəkkür edirik. Röya xanım vertebroloq osteopatımız olaraq 27 aprel tarixində Şəmkir Şans Klinikası, 28 apreldə isə Şəki Alfa-Meddə olacaq. Yeganə Rosi bəbəyə təşəkkür edirik. Bizim cərrah mama ginekoloqumuz Yeganə Əliyeva eyni marşrutla 27-si Şəmkirdə, 28-i isə Şəkidə xanımlarımızın, ən çox da ana olmaq istəyən xanımlarımızın yolunu gözləyir. Leyla Bayramovaya təşəkkür edirik. Bizim mamoloq, onkoloqumuz inşallah 16 martda yenə də həftənin 6-cı günü Tovuz Tibb Mərkəzində pasient qəbulu həyata keçirəcək. Nazlı Qasımovaya təşəkkür edirik. Nazlı xanım gastroenteroloq endoskopistimiz olaraq 24 mart Gəncə, 20 aprel Şəmkir, 21 apreldə isə Ağcabəddə pasient qəbulu həyata keçirəcək. Günay Əliyeva 7-24 gözlə bağlı müayinə, müalicə və cərrah əməliyyatları icra edir. Narınç xanım inşallah 27 martda Xırdalanda olacaq və pasient qəbulu həyata keçirəcək. Mən təşəkkür edirəm bütün bizim dostlarımıza və Hüseynə yardım etmək istəyənlər var. Telefon bağlantısını bir-bir həyata keçirəcək, amma həmişə deyirik, bütün yardımların önündə, başında gələn və bir insan həyatı üçün şah nemət sağlıqdır. Hüseynin sağlığı bizə hər şeydən və çox şeydən öndə gəlir. Ona görə də biz, az öncə nə dedim? Dedim, uşaqlarda problem varsa, Kamil Şərifovun adı kifayət edər rahat olmanız üçün. Çünki adam mütəxəssisdir, adam iki dəfə uzmanlıq təhsili alıb Türkiyədə və uşaqlarınızla bağlı istənilən problemdə dərhal çözüm tapa biləcək həkimimizdir. Ona görə də heç tərəddüd etmədən Hüseyn sizə əmanət dedim, baxın və baxdı bilirsinizmi nə dedi? Dedi ki, Lalə xanım,
Vaxtında göndərməsəydin, mənə verməsəydin, baxma, 2-3 gün sonra bəlkə də əməliyyat, daha doğrusu xəstəxanada yatası olacaqdı. Mən ona görə həkimimə bir də təşəkkür edirəm. Çevik davrandı. Çevik davrandı, Hüseynimə baxdı və görüntüləri izləyək, daha sonra isə diaqnozu özü qoyacaq. Müalicələri edirsənmi? Edirsən. Nəfəs alıb verməsi çətinləşibdir. Nəfəs alırkən köməkçi əzələlər tənəffüs hərəkətlərinə qatılır. Yəni, qarın sanki döş qəfəsinin içinə batırmış kimi bir hissiyat yaranır. Bu, bir tənəffüs sistemi infeksiyasının keçirdiyini göstərir. Biz indi buna görə müalicə başlayacaq Hüseynə. Onun xaricində digər lazım olan analizlərdir ki, yenidə olmuş körpələrdə topuq testinin alınması lazımdır, onu alacağıq. Hələ 23-24 günlük olmasına rağmen hələ sarılığı tam keçmədiyi üçün sarılıq üçün analiz alacağıq. Bunların hamısını düzənləyəcəyik. Yenidə olmuş bəbəklərdə, xüsusilə də bir ay altında olan bəbəklərdə bu tənəffüs sistemi infeksiyası, burun tutuqluğu, xışıltı, yəni ciyərlərdə, bronxlarda xışıltının olmasını biz çox sevmirik. Çünki bu uşaqların tənəffüs mərkəzi tam formalaşmadığı üçün bu uşaqlarda nəfəs darlığına biz böyüklər kimi çox davam gətirə bilmirlər. Çox sağ olun. Nə qədər incə. Nə, niyə? Niyə, Səfa nənə? Valla çox adam istəyir ki, Lalə xanım səni görsün. Əlindən tutsun. Estağfurullah, estağfurullah. Bu cür həkimlər ona qulluq eləsin. Gördü həkimlər ona qulluq eləsin. Qucağımda böyüyüb, 13 günlər, 40 gündən kimi Allah qoysa, xalası onun 40 günlük suyunu da tökəcək, çimizdirəcək, hə, bala? Oradan da. Və Kamil doktor, çox təşəkkür edin. Nə qədər incə, detalına qədər izləmişsiniz. Topuq testində gördüm ki, götürdünüz. Gəlin bura görək, cavab nədir? Dərmanlar da gətirmişsiniz, deyəsən. Təcili olan dərmanlarımızı orada verdik, çünki gözləməzdi, hamısını təminlədik Leyla Medical Center olaraq. Müalicəyə başladı, Hüseyin bizə gəldiyində bir uzamış sarılığı vardı, onun xaricində maması daha yaxşı söyləyə, nəfəs alıb verirkən xırıltı çöldən eşidilirdi və yardımcı əzələlər, nəfəs alarkən döş qəfəsi, qarın boşluğu, qarın orqanları sanki döş qəfəsinin içinə girirdi, bir çəkilməsi var idi, narahat idi. Müalicəsini başladıq, indi mama özü desin vəziyyət necədir. İndi yaxşıdır. Birinci icazə verin, o biri maması desin. Neçə gündür qucağımdadır. Bəli, mən dedim ki, arzu xışıltısı var, ha. Dedi ki, Kamil doktor malicə yazır, o xışıltı yoxdur. Təşəkkür edirəm. İndi əsr maması desin. Təşəkkür edirəm. Lalə xanım, razı olsun. Studiyaya biz gələndə 5 dəqiqədə bizdə olardı. Verə bilərəm. İcazənizdən qısa müddət olaraq. Əlbəttə. O birisi mamasından alaq. İndi buyurun maması, necədir vəziyyət? Çox sağ olun, Allah razı olsun. Sayənizdə çox yaxşıdır, nəfəs almasında. Yaraşır da həkim məuşa. İndi şükür, yaxşıdır.
Yaxşıdır. Küs üçün ərzində çox yaxşıdır. Dermanları davam eləyəcəyik. Eləyirəm, davam. Müddətləri mən başa doktor, salmışdım. Doktor, mən analizlərdə biraz... Analizlərdə biraz uzanmış sarılığı var idi, amma qorxacaq səviyyədə deyil. Zaten biz bunları kontrolda tutacaq. Onun xaricində biz topuq testini də aldırdıq. Topuq testini də aldırdıq Lalə xanım. İndi onun nəticəsi də çıxacaq. Orada genetik, yəni endokrin bir problem, metabolik bir problem varmı, yoxmu onlara da baxacaq. Soyuq dəyməsi də qan təhlilində özünü göstərir. Onlara görə müalicəsini düzənlədik. Ayrıca mən normalda bilirsiniz uşaqlara D vitamini 1 yaşına qədər, daha doğrusu bir sonraki şeyə qədər, maya qədər davam edəcək. Mən onu gətirdim. Bitdikcə yenə biz də elə medikal olaraq onları təmin edəcək. Bir də qazı köpüyü ilə əlaqədar dərmanını gətirdim. Onların da istifadə qaydasını başa salacaq. Amma ən əsası ağciyərləri üçün olan dərmanı kəsmədən düzənli şəkildə bir həftə istifadə edək. Çünki bir gün, iki gün geciksəydi bizim müalicəyə başlamamız, həqiqətən xəstəxanaya yatırmamız gərəkəcəkdi. Zaten hiss olunur da o xışıltı, o keçibdir, yəni bayağı bir rahatlama var. Sevindik bunlara. Çox rahatdır. Gecə yata bilmirdik. İndi şükür yatırmış. Yatır, eləmi? Şükürlər olsun. Çox sağ olun. Sayənizdə. Və o topuq testi özü çox bahalı testdir. Mən sizə çox təşəkkür edirəm və Leyla Medical ailəsinə ki, bunu bizim üçün tam təmənnasız etdiniz. Çox sağ olun. Lalə xanım, indi bir ayın tamamını gözləyirik. Biz budçanaq oynağın ultrasəs müayinəsini də eləyəcəyik. Anadan gəlmə. Bir ayın tamamı nədir? 18 yaşına kimi sizlikdir. Bizdə yox. Biz devamını deyirəm. 2 aylıqkən peyvəndlərin başlayacaq. Nazirliyin təmin elədiyi peyvəndləri olunacaq. Aha. Onun xaricində Avropada, Amerikada tətbiq olunan amma hənüz rutin proqrama girməyən peyvəndləri də biz yardımcı olacağıq, gətirəcəyik. Onların hamısını da Leyla Medikal olaraq çox böyük yəni bütün peyvəndlərin hamısını da eləyəcəyik. Çünki onda özəl klinikalarda peyvəndlənməyə hər adam uşaq apara bilmir. Çox böyük dəstəkdir. Sayənizdə. Allah razı olsun. Leyla Medikala bir də təşəkkür. Təfəllinizdən danışdıq. Yəni bütün izləmində, sağlam uşaq izləmində Avropada, Amerikada nələrə diqqət olunur, nələr lazımdırsa ham 18 ilə harda olaram bilmirəm. Amma Hüseyin sizdə olmalı. Yaxşı mı? Əlimizdən gəldiyi qədər. Tibbi düz 18 verdiyi yaşına yerə qədər inşallah. Yardımcı olacağı. 18-də siz burada olacaqsınız, sara gedirsiniz. Bilmək olmaz, doktor Allahın işini, amma siz yerinizdə olun. Çünki uşaqlarımıza görə sizə həqiqətən də ehtiyacımız vardır. Minnətdaram, ümumiyyətlə uşaqlarda gecə ağlama başladı, qızdırma. Valideynlər çox vaxt axı təşvişə düşürlər. Uşağın qızdırması yaddan çıxır, onların qızdırması qalxır. Ehtiyac yoxdur, əzizlərim. Uldu 0101 və ya aşağıda WhatsApp nömrəsi görürsünüz. Leyla Medical Klinikdə əyləşir. 7-24 reanimasiya, 7-24 xəstəliklər, indiki epidemiyalar, qızılcalar uzanansa, bir sözlə uşaqla bağlı nə narahatlıq varsa, Kamil doktor bu işdə kamil adamdır. Bunu biləsiniz. Təşəkkür edirəm. Ay bəli. Bizim evdə ambulans xidmətimiz də var, evdə həkim xidmətimiz də var. Bu xüsusi gözəl deyin. Atıram ki, bir xəstəxanadan başqa bir yerdə həkimimiz var, bizdən qan istəyibdir. Bu xəstəlik dönəmində çox xəstəxanaya getmək istəmiriksə, bunları da bizim xüsusi maşınlarımız var, vasitələrimiz var. Tibb bacımız gəlib evdə o qanları da alır. Çox yəni, bu şəkildə də... Çox gözəl. Onun üçün də var. 0-1-0-1. Çox yaxşı ki, dediniz onu. Qoy valideynlər bilsin, narahat olurlar. Təşəkkür edirəm 7-24 sizə. 7-24 təcili yardımımız işləyir. O heç. Yəni, transport QVS xidmətimiz var. Xidmətimiz gəlib var. Gəlib aparıb gətirirlər. Bir sözlə yox yoxdur. Leyla Medikada uşaqla bağlı hər şey var. Təşəkkür edirəm sizə doktor. Minnətdaram. Sağ olun. Allah bağışlasın. Çox biz bir sonraki kontrolda sonraki izlənmələri danışarıq. İnşallah peyvəndlərini də vurduqca oldu, mən məlumat verəcəm. Doktor, sizə çox təşəkkür edirəm. Allah razı olsun, sağ olun. Bu müqəddəs Ramazan ayında, yenə deyirəm, Allah savab kitabınıza yazsın. İstəyirəm ki, zəngi qoşacam indi. İstəyirəm ki, mən bir səfərimiz barədə də məlumat verim. Sonra Hüseyinlə Səfa nəniyə yaxınlaşıb o zəngi birlikdə eşidək. Və bizim növbəti səfərlərimizdən biri Yeganə xanım, Röya xanımla birlikdə olacaq. Az öncə də vurgulamışdım. Biz 27-si inşallah gələcəyik Şəmkir Şans Klinikasına, 28-i isə Şəki Alfa Med Klinikasına. Bax, buradan deyirəm, Yeganə xanım gəlir. Kim ki həsrətdir buna? Ay vəfadar, dırnağına həsrət olanlar var, saçının tükünə, qoxusuna. Bu uşaqda ən çox nəyi sevirəm, qucağımdan qoya bilmək. Bu uşağın bir qoxusu var. Mərhəmət saçan,
sevgi saçan, sülh saçan bir qoxusu var. Bunu mən quzu kəsərəm. Bax, bu uşaqdan qucağında dolu görmək istəyənlər. İndi bilirəm ki, evlərdə nə qədər oturub ilahi amin deyənlər var. Amma Allah yaradan deyir ki, sizdən hərəkət, məndən bərəkət. Problem varsa həkimə getmək lazımdır, əzizlərim. Müalicə, müayinə, yeganə xanım kimi həkimimiz var. Gələcək Şəmkirə və Şəkiyə 075-520-97-97-yə zəng edin. Gəlin, qoyun müayinə etsin. İnşallah bir gün sizin qucağınızda bax beləcə dolu olsun Allahın izni ilə. Digər ginekoloji problemlərlə bağlı da yaxınlaşa bilərsiniz. Röya Musayevaya yaxınlaşmaq istəyənlər də yenə də 27-si Şəmkirdə, 28-si Şəkidə 055-077-763-46-66-ya yığa bilərlər. Röya xanım da bizlə gələcək. Kimdə ki skalyoz var, asixandroz var, kifoz var, belim ağrıyır, dizim ağrıyır, boynum ağrıyır, başım ağrıyır deyirsə, mən rahat gəzmək istəyirəm, otururam, qalxa bilmirəm, dəstək olmasa gəzə bilmirəm, əsassız və s. O zaman atağın bu əsaları Röya Musayeva gəlir, gəlin yanına və hətta iflic, uşaq serebral iflici qoyun uşaqlarınıza baxsın inşallah. 27-si Şəmkirdə, 28-i isə Şəkidə olacaq. Yaxınlaşırıq biz Səfa nənənin yanına. Böyükdən, böyükdən xeyir dua. Allah, elə bunun necə gözəldir, ay Allah, ay Allah. Çox yaraşıqlı bana. Necə mələkdir, ay Allah, necə mələkdir, ay Allah. O qədər məsumdur ki, arzu. Nə dedin? Hər kəsin özünə görə günahı var. Heç kim ideal deyil. Bir 14 məsum Allahdan başqa hərənin özünün günahı var. O qədər təmizdir ki bu, o qədər təmizdir ki bu. İndi gəldi sən nənənin qucağına, mən də... Bir sizə nə deyirəm, ay Hüseyin? Ona çılpınar. Mən də sənə bir sən nə deyirəm, ay Hüseyin? Eşidirsən, Allah Teala sənin bu məsumluğun xatirinə, mələhliyin xatirinə gözün daşdı, ay Layla xanım. O qədər gözəl hiss eləyir, əlbət ki, hissiyatı var. O qədər gözəl oğlanlarımız var, o qədər gözəl qadınlarımız var. O qədər kişi sözün deyən kişilərimiz var. Bilirsiniz də, Layla xanım, Aleksandr Duma burada gəlib, Qafqaza səyahət kitabı var onda. Bəli, bəli, Azərbaycana səfər edəndə gələn də o gedib Qafqaza səyahət kitabı yazıb ki, hər ölkəyə getdim, amma Azərbaycan dövlətinə getdim. Mən kişi sözü gördüm, nə möhür gördüm, nə kitab gördüm. Bu kişi sözü deyən oğlanlarımız var. Böyük dəyər. Hə, dəyər, o mən bugün Hüseyin. Fransızlardan. Hə, indi elə Kucduvan Natəvanın heykəli var. Allah onu da işimizdə avandı eləsən. Bugün mən bu uşağın məsumluğu xatirinə yardım deyə bilmirəm. Köməklik. Gözəl bir zəng var, Hacı xanım. Gözəl bir zəng. Ay, sağ ol. Hacı xanım. Ona qulaq asaq da. Asaq da ona. Siz müraciətinizi bitirin, sonra asacaq. Amma necə qulaq asır nənəsinə, Hacı nənəsinə? İnan, and olsun, gözün açır, gözün açır. Hüseyin. Ona baxın, gülümsüyür. Ay Allah. Can Hüseyin. Ay Allah, ona bax. Ay Allah. And olsun, gözün açdı. Hüseyinim mənim, adın da Hüseyin dey. Hüseyin nər xatirinə. Allahım, tezliklə bu ayın axırına qədər arzu. Elə bir şərait olacaq ki, sənə mən burada deyirəm, yaxşı ki, bura gəlmirsən. Yaxşı ki, təsir dairəsinə gəlmirsən. İnşallah. İnşallah. Zəngimizə baxaq görək. Eşidəkmi nənəsi? Çox sağ olun, çox mənim. Hə, gördünüzmü, sizin qucağınızı istəyirmiş. Necə? Gülümsədi nənəsinin qucağında. Hüseyin oyanıb, zəngi özü qəbul edəcək, çünki zəng gözəl zəngdir. Adını deyin mənə, dostlar. Aytən, mənə adını deyin zə. Adını demək istəmir. Nə gözəl. Nə gözəl. Mən sizi Hüseynin adından salamlayıram. Ona görə də salam, xeyirxax əmi sözünü deyirəm. Xoş ki, eşitdik sizi. Eşidirsinizmi məni? Bəli, bəli, Lala xanım, bəli. Mən sizi salamlayıram Hüseynin də adından. Bəlkə adınızı deyəsiniz, mən sizə daha rahat müraciət edim. Buyurun, Lala xanım. Vüqar da danışam. Vüqar, Vüqar əmisi. Hüseyin də sizi salamlayır. Hacı xanım və bütün studiyamız sizi salamlayır. Buyurun.
Gözəl bir təklif üçün yığmışsınız, gözəl təklif etmək istəyirsiniz. Nədən ibarətdir bu təklifiniz? Mən Lalə xanım tikinti işi ilə məşğulam. Yəni belə ev götürüb tikirəm. Çox gözəl. Yəni, bir qadam var. Ona kim torpaq sahəsi versə, tikinti işində mən təmənnasız olacağam. Evi mi tikəcəksiniz? Bəli. Hüseyin, Vüqar əmi sənə ev tikəcək inşallah. Vüqar müəllim, Allah Bəli. Sizə xeyirxahlıqdan ibarət bir göydələn tiksin ki, hər qatında sabab dolu. Mən sizə çox təşəkkür edirəm. Bax, bu müqəddəs ayda, bu gözəl gündə Allah balalarınızdan yaratsın sizi. Çox minnətdaram sizə. Çox minnətdaram. Və biz inşallah torpaq sahəsi olduğu halda sizlə əlaqəyə keçəcəyik. Çox təşəkkür edirik sizə. Can. Adın Vüqar deyə, Vüqar. Bu savab işinə görə Allah Taala onun əvəzini sənə ondan da artıq eləsin. Amin. İlahi amin. Və... Evimizi tikən var. Ay, dədə. İçini dolduran gözəl bir xalamız var. İndi nə qaldı? Allaha qurban olun. Torpaq. Bir balaca onda verəcəklər. Torpaq. Verəcəklər. Torpaq. İndi bir də gördünüz növbəti zəng. Mən olacaq. Bir yerdə bu körpəm, o daldandığı zirzəmi də deyili valla. Bilmirsən ki, ora nə ad verəsən. O siçan pişiyin olduğu yerdən qaçsın. Canını qutarsın deyə, yenə deyirəm, mən orada yaşayan insanların olduğunu gördüm. Əlacım olsa hər kəsə buradan yardım edərəm, valla. Əlacım olsa hər kəsə yardım edərəm. Amma indi Hüseyin qucağımdadır və həqiqətən 24-25 günlükdür artıq və onun çox ehtiyacı var. Baxın, yağış yağıb deyə divarlar islanıb, dostlar. Çünki divar kağızdandır. Kağızdan da divar olar. Hı? Bu uşağın ciyərləri, o dediyiniz kimi, nəfəs alması necə doğru ola bilərdi ki, anası bunun paltarları ilə hər yeri tıxıyır ki, külək gəlməsin. Və mən gələndə təzə-təzə Arzu, aç bunu, Arzu sənə nə qədər deyim, bu uşağa çox istidir deyirdim. Bu evi görəndən sonra bildim ki, Can, Arzugil o qədər üşüyürlər ki, onlar burada da o istiliyi hiss edə bilmirlər. Və mən ona görə bütün zəng edən, bütün yardım etmək istəyən oğullarımızın hər birinə təşəkkür edirəm. Dünya durduqca durasınız, var olasınız. Allah hamınızdan razı olsun. İrəliyən dəqiqələrdə növbəti zənglər gələrsə, növbəti xeyirxah addım gələrsə, biz bu addımı gerçəkləşdirəcəyik. Amma Arzu, səndən də vəfadara, müraciət istəyirəm. Çünki bu son olacaq. Bununla da heç nə danışmayacaqsan. Tamam, biz bunu reklam fasiləsindən sonra edək. Amma Əzət, Səhiyyə Nazirliyindən bizə elə məktub gəlib ki, mən bu məktubu, bu elektron sənədin sürətini oxuyanda, sən artıq sualına cavab tapacaqsan. Sənin balan ölübmü? Yoxsa yaşayır mı? Dəqiq cavab tapacaqsan, çünki bu rəsmi məktubdur. Altı ildir bu məsələ bitib. Bitmir, bizdən ötürü bitmir, Xadəm alın. Biz qutarmışıq. İntihası biz mərkəmədə, polisdə gəzməkdən ölmüşük. Qapıda bir tüyü də qoymuq adam. Mən haqqımı istəyirəm, başqa bir şey istəmirəm. Mən öz haqqımı istəyirəm. 24 günün gəlini ata evinə qayıtdı. İndi toydur, toyun sabahıdır. Sabahın xeyir, ay gəlin, nə baş verir Azərxan? Gəlin, onu heç danışılası döyür. Amma keçmiş qudalar bir-birindən əl çəkmir. Qarşı tərəfin özünü eşitmək istəyirəm. 6 il əvvəl Samuqda baş verən müəmmalı hadisənin günahı kimdədir? Mənim özümə də çox maraqlıdır ki, orada nə baş verir? Qudası afətin ittihamlarına cavab verəcəkmi? Mən də deyirəm, mən sən deyənə inanmıram. İnanmırsan, özüm üçün. Özüm inanmıram. Bizdən sonra, neçə ildən sonra ərə verib, bilmirəm. Siz ondan yola vermir, dadını dəli qoyur, sizlərə salıb. Oğlun aləsini dağıdır, ikinci aləsini həstə dağıdır. Sən oğlunun aqqında cinayət işi açmalıydılar. 6 il dalbadal bir insanı eyni şey üçün məhkəmə verməzlər. Sürünürük, təbii. Birazdan.
Mənim müraciətim odur ki, evladımı gəzirəm. Sara hələ də Sara adı ilə böyüyür. Sara bugün 39 yaşlı Saradır, yoxsa bəlkə Gülçöhrədir? 39 ilin müəmması Nazirlikdən cavab gəldi. Təxmin edirsənmi, bizə hansı iddia daxil olub? Keçmiş həyat yoldaşınız zəng eləyib. Həyat yoldaşın danışdığı yerdə o bir həyat yoldaşı telefonu əlinə alıb. Peki, sən haqqında yaxşı söz deyir. Sara övladlığa verilib, yoxsa dünyasını dəyişib? Sözün da bəli, adı Samirə də həzq alırım. Və deyirlər ki, o əslində Saradır. Kimdir? Bizim Saranı tapa bilərik, tapma ehtimalımız ola bilər. Birazdan. Doqquz il sonra Səhiyyə Nazirliyinə ünvanladığımız məktubdan bizə çox qəribə cavab gəlib. Bu cavab ya bizim ümidlərimizi bir dəfəlik öldürəcək və biz bugün Əzət xanımı buradan yola salacaq. Ya da, bəli, yadası da var Səfa xanım. Ya da bütün ümidləri yenidən cücərdəcək. Ya da bəzi məmurlar öz vəzifələrini yaxşı yerinə yetirməyib, bizim üzərimizə o vəzifələri qoyurlar. Və çox maraqlı ki, Fatimə xanım kimi ekspertlər də sanki onlarla həmrəydilər və Əzət xanımın üstündə getməklə məşğuldurlar. Həmin adamlara da, öz işlərini görməyən adamlara da bir növ dəstək olurlar. Tapılmasa da mən onun yanında əslində, olmayacağım. Əslində, mən vaxt vədə gəlib yetişib bu məktubu oxumalıyam, çünki o da anadır və intizarla gözləyir. Amma telefon xəttində Qarabağ qazisi var. Mən onu gözlədə bilmərəm. Qarabağ qazisi Hüseynə görə zəng edib. Əməkdaşlarımız deyir ki, onun da maraqlı təklifi var. Amma nədən ibarətdir bu maraqlı təklif? Bəhmən qardaşım özü desin. Telefon xəttində Qarabağ müharibəsi qazisi Bəhmən İmanovdur. Bəhmən qardaş, xoş eşitdik. Hər vaxtınız xeyirli olsun, Lala xanım. Belə hər anınız xeyirli olsun sizin. Allah sizi qorusun. Siz vətən qarşısında borcunu verən istənilən oğula baş əyirik, qardaşdılar, baş tacıdılar. Allah sizləri var eləsin, Allah da sağlıq versin. Bu Ramazan ayında sizin hər birinizə bol bol ruzu, bərəkət, san sağlığı tutduğunuz oruçları qəbul eləsin arzulacaq. Təşəkkür edirik, Allah razı olsun. Və dedilər ki, gözəl bir təklif üçün yığmışsınız, dedim qoyun özü qoşulsun, səsləndirsin. Mən o gözəl balıya Allah Teala onun xoş gələcəyini versin, ona kirvə olmaq istəyirəm. Kirvə olmaq istəyirəm deyir. İnanın, başqa adam olsa Aydın xan müəllim öz yerini heç kimə verməzdi, amma inanıram ki... Mən geri çəkilirəm. Mən geri çəkilirəm, Qarabağ qazisinə verir. Hüseynin anası qəbul edirsənmi deyir, kirvəsi olmaq istəyirəm. Gözüm üstə. Gözüm üstə deyir. Bəhmən qardaş, mən Bəhruz doktora əmanət etmişəm. Sünnətin vaxtını yığıb deyəcəm ki, müsəlman olan kimi sizin qucağınıza qoyaq. İnşallah. Hüseyin, kirvən də var. Mən sizə deyəcəm. İnşallah, inşallah. Mən səbirsizliyi ilə gözləyəcəm və yüksək səviyyədə də qeyd eləyəcəm. Təşəkkür edirəm, minnətdaram sizə. Var olasın, var olasın. Bu zəng üçün... Çox minnətdaram və təklif idi, doğrudan. Çoxu. Mən bir söz deyim, əslində Arzuya bugün, bu Ramazan ayında və bu Novruz ayında, bu ilaxır çərşəmbələr zamanı, ilin dəyişdiyi bir vaxtda o məşhur bir fikir var da, deyir, bir yanğın olur, bir göyərçin ya sərçə dimdiyində biraz su aparır onun üstündə tökməyə, gülüb deyirlər ki, sənin o sərçə dimdiyində olan su nə eləyə bilər? Deyir, mənim ürəyim dözmədi.
mən bilirəm nə isə eləyə bilmə. Amma bəlkə etdi deyənə mənim bir payım olsa onu eləyəm. Və bəzi adamlar, Lala xan, biz ictimai debatlarda oluruq və həmişə bunu deyirik. Bəzi adamlar var ki, görk üçün böyük Ramazan süfrələri açırlar, düzdürmü? Və o süfrələr həbəttə ki, aydındır, açılsın, yaxşıdır. Amma ora imkanı olan, cibdə olan insanları da dəvət edirlər, kasıbları da dəvət edirlər. Məncə o cibdə olan insanlara süfrə açmaqdansa bu tipli insanlara kömək etmək daha böyük bir xeyirdir və cibdə olan adam Allah tərəfindən daha yaxşı. Onun imkanı var da o cibin birində restoran, sürürsünüz. Restoranlarda mən getmirəm. Və restoranlarda, məsələn, o gedib yiyə bilər. Amudan birinci gedir, necə dəvət etməsinlər? Fatma xanım, indiyə qədər mən sizi 20 ildir tanıyıram, bir dəfə məni dəvət eləməmişsiniz Ramazana. Bilsəm əyə eləyərsiniz. Mən Qarabağ qazilərini dəvət eləmişəm, sizi dəvət eləməmişəm. Bax, görürsünüzmü, mən də sizin sözünüzü deyirəm. Deyirəm ki, Arzu xanıma kömək edən insanlar əslində ən böyük Ramazan süfrəsini açırlar. Allahın yolunda ən böyük süfrəni onlar açmış olurlar. Başa düşürsünüzmü? Yalnız Arzunun yolu. Ay. Aha. Allah yolunda çox böyük addım istəyənlər var. Etmək istəyənlər var. Can Səfan, ürəyin üzüldü, dözmərəm ki. İndi Şəfqə xanım deyəcək, xeyri ola, mən deyəndə ürəyim üzülür, dözürdün. Səfa ana deyən kimi, dözmərəm ki, o zaman deyirəm, torpaqla bağlı zənglər var. Hələ çox zənglər olar. Bəli, çox zənglər olar. Mən ora gəldim, necə çıxdım, açıqlamıram da. Bəli. Ora gəldim, gələ dedim, ey Allahım. Heç kimin namid qoymayan Allahsan. Gəlin açıqlayaq. Sözünüzü kəsdiyim üçün üzr istəyirəm. Çünki burada olma səbəbiniz belə bugün səhər görüşümüzdür. Ay, sağ ol, Hər işdə bir hikmət var, sözünü çox sevirəm. Bəli, bugün bizdə, ötən gün xəbər vermişdim, 3 və 7 idi. Biz yas mərasiminə yığışmışıq, saat 11 radələridir. Ölənlərinizə rəhmət. Daimin yoldaşı müəllim olduğu üçün bütün məktəb müəllimələri, bütün direktorlar, zal dolu, iynə atsaz yerə düşməz. 11 tamam. Mollanı tapa bilmirik. Çünki bütün məclisləri aparan din xadimlər, mollalarımız o, xanımlar da həmçinin. Allahım, yığırıq götürmür. 12 işləyir, telefonu açdı, dedi ki, həmin o din xadimi xanım, bəs mən dedi, metrodan çıxanda ayağım sındı. Allah, ilk dəfədir başımıza belə bir iş gəlir. 12 iş deyib. Nə idə? Kimə zəng edirik? Hər kəsin bir məclisi vardır. Allah bütün dünyadan köçənlərə rəhmət etsin. Düşündük ki, gedək maşına oturaq, qaçaq, heç olmasa saat 12-yə kimi hər yer tıxac, bəlkə hansısa məsciddən bir adam gətirərik. Və qapıya doğru gedib çıxmaq istəyəndə, aman Allahım, sən nə böyüksən, yenə deyirəm, hər işdə bir hikmət var. Gözümü də çəkə bilmirəm, Allah. Səfa xanım içəri girir. Bir an və hamı çönür, deyir, Səfa xanım, sizi kim çağırdı? Sizi Allahımı bura gətirdi, siz burada nə gəz, beləsinə təəccüb içindəyik. Deyir ki, Lalə xanım efirdə demişdi, mən tanıyıram Yeganə xanımdan dünən soruşdum məclis haradadır. Lalə xanıma baş sağlığına dedim, Səfa xanım baş sağlığına deyir, başa keç bir baş. Bizim sənə bilirsənmi necə ehtiyacımız var? Belə, axı mən heç nə gətirməmişəm, eybi yox dedim, sən sinə dəftərsən. Həqiqətən də sinə dəftərdir, bütün Yasin, surəli hamısını əzbərə bilir, Quranımızı yaxşı bilir. Eşq olsun Hacı xanıma, gəldi. Sidqi ürəklə məclisi apardı. Allah sizin ölənlərinizə də rəhmət etsin. Və baxın, təsadüf. Və mən orada dedim ki, anam, biz sizlə danışmışdıq ki, bir gün bizim efirə gələcəksiniz. Bəlkə elə bugün gələsiniz. Və gəlişi, Hüseynlə bağlı müraciəti və buyurun, nəticəsi? Uca yaradan, hər işdə bir hikmət vardır. Səhər əgər Fatma xanımın ruhu idisə, bugün Hüseynin, balaca Hüseynin Allahın ona açdığı imkandır. Lalə xanım, siz dediniz, hər şeydə, şəhərdə bir xeyir. Bir qadın Davud Peyğəmbərin vaxtında, elə ay-aydı da,
Bəli. Gəlir Davud Peyğəmbərinə, deyir Allah adildir, deyir əlbət ki adildir. Bəli. Deyir əgər adildirsə, hər həftədə bir dənə kəlağay toxuyuram, aparıb bazarda satıram. Bu ay, bu həftə aparanda bir qarğa əlimdən kəlağayını aldı, götdü, getdi. Bunu Allah göndərdi. İstədə Davud Peyğəmbər nəsə deyə, qapını üç kişi döydü. Hərəsinin əlində 100 dinar. Dedi, bunu nəzir gətirmişik. Dedi, nə nəzir Davud Bey, arvata qulaq azır. Deyir, biz gəmidə gedirdik, gəmidən oyuq açıldı, deşildi. Gəmiyə su dolurdu. Biz bilmirdik, biz ölməliydik. Bir qara qarğa, bir kəlağay atdı gəmiyə. O gəmiyə, o oyuğu kəlağayla tutduq, biz qurtulduq. O kəlağayını yəsin, gəzir ki, bu 300 dinarı verək ona. Hər şərdə bir xeyir var. Bəli. Bugünkü, bax, bugün gəldik. Görürsən, indi sən qəbul edəsən. Mən deyim, yaxşı, indi mən deyim, mən bunu deyim. Torpaq təklif edənlər bir deyil, iki də deyil. Ay, dədə. Üç deyil, dörd də deyil. Beş deyil, xeyir. Ay, Allah. Amma altı da deyil. Yetdi. Ay, Allah. Mən bütün bunlarla bağlı bir qədər sonra sizə məlumat verəcəm. Çox qısa vaxt sonra. Niyə qısa vaxt sonra? Çünki heç qısa zaman bundan öncə biz Günel Ümit'lə bölgələrimizdə idik. Əlbəttə. Bölgələrimizdə idik. Ağcabədidə idik və Mingəçevirdə idik. Mən fürsətdən istifadə etmək istəyirəm. Ağcabədidə bizi çox qonaqpərvər qarşılayan MedCity regional klinika şəxsən Qoşqar müəllimə xüsusi təşəkkürümü bildirmək istəyirəm. Çox qonaqpərvər idilər və bizə ora getməyimizə vasitəçi olan insanlara və bütün kollektivə müasir texnologiya yenə də inkişaf etmiş bir xəstəxana. Digər tərəfdən Mingəçevirə ailəm klinikasına, dünən də demişdim, artıq ailə üzvlərimizdən birinə çevrilib, onun da bütün rəhbərliyinə, kollektivinə, o güləruz personala və güləruz rəhbərə çox təşəkkür edirəm. Allah qapılarınızı həmişə xoş məqamlar üçün. Hər gələn pasiyentə heç nə yoxdur deyib yola salasız. Amma insanlar müayinəyə mütləq gəlməlidir. Günel Ümidin də qəbulu dolu-dolu keçdi. Dolu-dolu, xüsusilə Mingəçevirdə. Biz axşam saatlarına qədər çalışdıq. Valideynlər hamısı Günel Ümidə inanaraq, ümid edərək gəlmişdilər. Nələr yaşandı? İzləyək sonra Günel xanım özü danışacaq. Bura gəlib gedəndən bəri sağ olsun həkimi, düşər olub, yaxşıdır, hər şey yaxşıdır. Qızdırma olan kimi sudruğa keçirirdi, həm danışığında problem var idi, həm yemək yemirdi, indi yaxşı yeyir, danışır, sağ olun. Elə sizə minnətdarlığımız bildirir ki, həkim gəlib bura. Uşaq çox agresiv idi, uşağı ona görə də Günel həkimə getdi. Əvvəllər də malicə elətdirmişik, amma elə çox, elə bil xeyir olmayıb. Çox baş ağrıları olur, yuxuda diksinir, çox agresivdir. Allah razı olsun Günel həkimdən, malicə yağıdızdır. İnşallah davam etdirəcəyik, yaxşı olar Allahın izni ilə. Bizim uşağımızda belə bədən zəifliyi, çəki azlığı, əsəb sistemindən gərginlik var. Həkimimiz sağ olsun, çox gözəl müayinə elədi. Müalicəsini də Allahın köməkliyi ilə düşər olar. Sağ olsun.
çox həkimə getmişik, hər yerə getmişik, Bakıya getmişik, Yevlağa, Bərdəyə getmişik, heç bir nəticə görməmişik. Bir Lalə xanım verilişinə baxdım orada, gələn uşaqları gördüm, çox bəyəndim, çox xeyri gördüm. Ona görə də gətirdik ki, görək qurban olmalıdır. Sizə də xeyir düşər. Malicələr yazdı, dedim, Allah qoysa yaxşı olacaqdır. Nitqində problemi çox idi, danışa bilmirdi, cəmiyyət içində özünü apara bilmirdi. İndi yaxşılaşıbdır, çox irəliləyiş görürük bu bir il ərzində. Xanımımız, doktorumuz Allah canına sağlıq versin, çox irəliləyiş görürük. Cəmiyyət içində də, özünü aparmağında da, əqlində də, hərəkətində də, danışığında da, hər şeyində. Çox həkimlərin yanına aparmışıq, amma bu qədər irəliləyiş görməmişdim, Günel xanımdan gördüyüm qədər. Mərkəz sinir zədələnməsidir. Həkim müayinə elədi, eləyəndən sonra onun əsas nədir, səbəbinin diaqnozunu tam dəqiqliyi ilə tapandan sonra müalicədə şansımız var ki, irəli getməyə. Bəzi həkimlərə getmişəm getməyinə, amma bu cür deyilməmişdi ki, yəni belə bir şey ola bilər. Söhbət Günel Ümiddən gedib. Və mən buradan, indi Günel Ümidə yaxınlaşacağım, fikirlərini də alacağım. Və mən buradan Tovuz'a müraciət edirəm. Əziz Tovuz, əziz gəncə basar. Bax, digər valideynlər kimi gedib axırda gəlmək lazım deyil. Pulunuz gedir, vaxtınız gedir, hamısını attım qırağa. Uşağın sağlamlığında dərin izlər buraxmağa başlayır. Zamanı itirmək olmaz. 16 martda Tovuzda, Tovuz Tibb Mərkəzində olacaq Günel Ümid. 17 martda Gəncədə Şans Klinikasında olacaq yenə də Günel Ümid. Ona görə də hər biriniz bizim indi izləyə buraxılışımızı, mən də bu ana kimi problemliyəm, mən də bu biri uşaq kimi problemi var uşağımın deyirsinizsə, geridə qalmalı. Bütün bunlar 050-319-51-62-yə zəng edin və Günel xanımın qəbuluna yazılın. Elcanlar və Elcan kimi bütün balalar adına sizə bir daha təşəkkür edirəm. Öz növbəmdə sizə təşəkkür edirəm. Xəzər kanalına təşəkkür edirəm. Hər dəfə təşəkkür edirəm, amma bu dəfə xüsusi təşəkkür edəcəm. Çünki düzdür, biz çəkiliş zamanı o kameramanlar gedəndən sonra oldu. Şəhid övladımızın, yəni danışmayan şəhid övladımıza Gəncə aksiyası zamanı biz onu qarşılanmışdıq. O da sizin sayənizdədir bölgələrə getməyimiz. Və artıq indi biz Mingəçevirə gələndə danışaraq gəlmişdi. Şəhid anasının... Bəli, danışırdı. Həqiqətən bəli, də Günelim, çox sağ olun. Və onun indi video çəkilişlərini, şeir deməyini bizim şəhid anamız göndərib, çox qürur vericidir. Verərsiniz, onu görə... mənə yayınlayacağım. Bəli, bəli, inşallah. Onu dəvət edəcəyik biz hətta o balamızı və buna görə sizə xüsusən təşəkkür edirəm ki, bölgələrə yaxın etdiniz bizi və biz şəhid ailələrinə bu qədər yaxın ola bildik. Bundan başqa sevdiyim Nur şəhəri Mingəçevirə və oradakı Aləm Tibb Mərkəzinə, Ağcabəddəki Medsiti tibb mərkəzlərinə təşəkkür edirəm bu şəraiti yaratdığı üçün. Və nitq inkişafının ləngiməsi demişkən, bir yeri düşmüşkən qısa bir nüansa toxunum. Əlbəttə deyin, Tovuz Gəncə bizi izləyir, bəli, gələcəklər, bəli. Bilsinlər, yaxınlaşsınlar. Nitq inkişafı geriliyi olanda Lalə xanım, bax, o şəhid anası o qədər ziyalı xanımı idi, deyir, doktor, mən sizi dinlədim. Biz əvvəllər nə deyirdik? 20 il bundan qabaq danışmayan uşağa deyirdik ki, 4 yaşa kimi gözləyə bilərik. Amma indi son 10 ilin protokolları deyir ki, əgər 2 yaşında uşaq 10 söz demirsə, təcili uşaq nevroloquna müraciət etmək lazımdır. Niyə görə müraciət etmək lazımdır? Çünki indiki müasir dövrdə çox saylı genetik, metabolik xəstəliklərin və autizm spektr pozuntusu kimi bəlaların ilk əlaməti ilə nit geriliyi kimi olur. Bəzən uşaq müraciət edir valideyn, 6 yaşı var, deyirəm, sizinlə nə rahat edir, uşağım danışmır. Müayinə edirəm, ya sizin uşağınızda danışmağı bıraq, burada autizm spektr pozuntusu var və ya görürük ki, hansısa bir metabolik genetik xəstəlik. Və mən o zaman valideynə çox ürək ağrısı ilə bildirirəm ki, hansısa maddə toplanır, biz bunu erkən dövrdə aşkar etsək, uşağı tam normal yaşıdlarından fərqlənməyəcək səviyyəyə çatdıra bilərik. Amma siz gözləyirsiniz, 4 il, 5 il zəhərli maddə toplanır, beyni zədəliyir. Mən bunu 7-8 yaşda aşkar etsəm belə yardım etməyim 10
10%, 20% olur. Niyə? Çünki beyin zədələnir. Və hər kəsində sevdiyi bir söz var. Atası da gec danışıb, babası da gec danışıb. Buna da deyirəm, əzizlərim, ola bilər ki, kiminsə atası, babası gec danışıb. O, hansısa bir xəstəliyin, biz deyirik, şərti patogen formasının daşıyıcısıdır. Tamam, güngül bir əlamət şəklində özünü göstərib. Amma o dövr indiki dövr deyil. İndi bütün analarımız istər bilərəkdən, istər məcburiyyətdən bütün şualanmaya məruz qalır. Telefon, planşetlər, yediyimiz qidalar, süni qidalar və uşaq doğulandan nə olur? Qadjetlər, planşetlər əllərində. Və nəticədə nitqi geriləmiş yüngül xəstəlikləri biz ağırlaşdırıb, ağır xəstəliklər səviyyəsinə çıxırıq. Buna görə də nitqində azca da olsa gerilmə gördüyünüz uşaqları mütləq altını çizərək deyirəm ki, uşaq nevroloquna müraciət edin ki, biz gələcəkdə ağır problemlərin qarşısını ala bilək. Təşəkkür edirəm mən sizə. Mən sizə təşəkkür edirəm. Çox sağ olun Günəy xanım. Və biz bilirsinizmi, bu rayon bölgə səfərlərindən bəzi məqamları efirə verəndə hamısını uğurları verə bilmirik. Niyə? Çünki istəyirik ki, məsələn, bir danışmasında problem olan, bir sudurqa problemi olan, bir vurub dağıdan sındıran uşaq bir uğur göstərək. Mən uğurların hamısını göstərsəydim, o zaman süjetdə başqa adamlara yer çatmazdı. Və mən ona görə həqiqətən də həkimimə çox minnətdaram. İstənilən o bala bizim balalardır və öz balası kimi də o da yaxınlaşır onların müalicəsini və hətta hər zaman bunu vurğuluyuram, yenə də deyəcəm. Bizimlə yanaşı ona yardım edən insanlar da var. Buradan Vüqar müəllimi salamlayıram. Hamısına balaları kimi yaxınlaşırlar, balaları kimi də yola salırlar. Buna görə sizə təşəkkür edirəm. Bir həkimin keyfiyyəti oradan ölçülür. Əgər uşağa balam deyirsə. Minnətdarım. İki həkimimizlə biz gələcəyik. Buyurun, buyurun. Bizim həkimlər, belə bir ifadə var xalqın arasında ki, o həkimin müalicəsi mənə düşdü. Amma elmdə buna tibbi şans deyirlər. Bizim həkimlərimiz bəzən gedəndə rayonlara, onlar orada həmin o tibbi şansı yaradırlar. Və əhalimizin çox hissəsi bəzən olur ki, tanış həkim müalicə eləyəndə o düşmür o müalicə ona, amma Bakıdan gedəndə, yaxud Günel xanım kimi, digər kamil doktorlarımız kimi, həkimlərimiz gedəndə, mən bir neçə nəfərdən işitmişəm Günel xanım yeri gəlmişəm, sizə təşəkkür edirəm Lala xanımı da. Yəni o tibbi şansı qazandıra bilirlər onlar. Aha, təşəkkür edirəm sizə. Təşəkkür edirəm. Tək ki, həqiqətən bütün uşaqlarımız sağlam olsun. Biz bunu istəyirik və 16-sı da bizim Tovuza gəlmə, Gəncəyə gəlmə məqsədimiz də budur. Uşaqlarımız sağlam böyüsünlər. İnşallah iki həkimimiz həm Tovuz, həm Gəncədə olacaq. Bunlardan biri bizim xüsusi sponsorumuz olan Leyla Zülfüqarovadır. Yenə də körpələrə xüsusi yanaşması, o gülər üzü ilə, o mehriban qəlbi ilə və endoskopik aparatı, hansı ki, siz görsəniz, uşaqlar öz burun ətlərinə necə maraqla baxırlar, öz boğaz ətlərinə nə qədər maraqla baxırlar, böyüklərimiz qulaq problemləri ilə bağlı, xoruldamaqla bağlı, zəif eşitmə ilə bağlı, hər biriniz müraciət edə bilərsiniz. Varmı artıq ətlər? Adı üstündədir, artıqdır, kəsib atmaq lazım. Amma bəzən həkim deyir ki, xeyir, bunun kəsilməyə ehtiyacı yoxdur, mən müalicə yazacağım. Ona görə də 059-84-84-84-də həm Tovuz ətrafı Gəncə basar, zəng edə bilərsiniz, qəbullara yazıla bilərsiniz. Leyla Zülfüqarovanın qəbulları həqiqətən də hədsiz, mən demişəm də adam gündə 115 adama baxan doktordur. Yəni, hədsiz sıxlıq olur, ona görə çox xahiş edirəm. Yığın indidən, vaxt alın, zaman alın və inşallah Gəncədə şans klinikasında da eynisi ilə. Digər tərəfdən Günel Ümid, az öncə də vurguladım, uşaq nevroloqumuzdur, rahatlıqla uşaqlarınızı əmanət edə bilərsiniz. Yenə də dolu-dolu bir həkimdir, gecə saatlarına qədər çalışan, ona görə hər birinizə Mingəçevirdəki kim istəyirəm qəbul olsun, hamı öz vaxtı, öz saati. İndidən 053-319-51-62-yə zəng edin. Digər iki həkimimiz isə Tovuza gələcəklər 16 martda. Onlardan biri Leyla Bayramovadır, mamoloq, onkoloqdır, əziz Tovuz sakinləri. Süd vəzinizə bir də deyirəm, diqqətlə baxın, müşahidə edin, hər hansı bir problem görürsünüzsə, əliniz yumru bir düyünə, kistaya rast gəlirsə, ola bilər mastopatiyadır. Allah uzaq etsin, törəmi ola bilər, keçən dəfə iki qadında törəm aşkar edildi, biopsiya edildi. Gəlin, qoyun, Leyla xanım sizi müayinə və müalicə etsin. Digər tərəfdən Bəhruz Ağayev bizim uroloq, androloqumuzdur. Əziz xanımlar, bəylər, uroloji problem varsa, böyrəklə
bağlı daşdır, kistadır, böyüməsidir, kiçilməsidir. Digər tərəfdən əziz bəylər prostat vəzidir, sidik kanaldır və uşaqlarınızın cinsi yetişkənliyi ilə bağlı 055-243-9798 nömrəsindən Bəhruz Ağayevə də zəng edib qəbuluna yazıla bilərsiniz. Təşəkkür edirəm. Az öncə torpaq sayı sayanda səhv etmirəmsə 7 demişdim. İndi isə deyirəm ki 8 deyil. Xeyr əzizim 9 da deyil. Heç 10 da deyil. 11 təklif var. Hələ torpaq çərşənbəsində çox qalıb ha, nəzərə alın. Və bu təkliflər içərisində Bakı, yəni paytaxt Bakı daxil olmaqla, Bakı ətrafı daxil olmaqla, bölgələrdən, yəni Qartal sərhəddinin, Azərbaycanımızın hər yerindən zənglər var, 11 zəngin içində. Əlavə, Qəbələdən, Yengicə kəndindən, yox, bunu sonra oxuyacaq. Elçin İmanov, az öncə Vüqar qardaşımız yığdı, dedi ki, mən ev tikərəm torpaq olarsa. Elçin İmanov deyir ki, mən də iki maşın daş verərəm. Sizin yolunuza heç vaxt daş çıxmasın. Həmişə hamar olsun. Bir də Elxan hardadır? Elxan, bir ayağa qalx zəhmət olmasa. Elxanı da alqışlayaq mı? Elxan reklam fasiləsində mənə dedi ki, mən elektrikəm, elektrik işlərinin hamısını özüm görərəm. Təşəkkür edirəm. Aha. Ay, nə gözəl. Ay, nə gözəl. Bir tək qazimizin təklifini deyim sizə. Baxın bizim. Oğulların ürəyinə, vətənə borcunu verən oğul hər yerdə kişi kimi kişidir. Qəlblidir, böyüktür. Çünki o, Azərbaycan əskəridir. Və dünyanın ən böyük xalqı da, dünyanın ən böyük anası da, dünyanın ən böyük ordusu da elə Azərbaycana məxsusdur. Və bu sözü deməmişdən qabaq, mən əskəri hər zaman salamlayarkən deyirdim ki, duruşumu düzəldim və mən deyirdim ki, salam əskər, sənin ürəyindən başlayır vətən, düz demişik. Mənim qazi qardaşım, sənin ürəyindən öpürəm, bax bu təklifinə görə. Qazimiz deyib ki, mənə Qubada dövlət 2 sot torpaq verib. Mən o 2 sot torpağı Hüseynə fəda edirəm. Yəni ki, halal edirəm. İndi Hüseynin dili olsaydı, qayıdıb deyərdi ki, vəfəda, necədir sənin üçün? Mən sizə bir şey deyim. Siz onları oxuduğunuz zaman sənin qardaşların deyil, sənin əxlaqına tərbiyyə qiymət verən, qucağındakı balıya dəyər verən. Siz o torpaqları oxuduğunuz zaman, bax, indi anası da təsdiq, Hüseyin əlini qaldırdı. Hətta orada arzu da mənim üzümə baxdı ki, buna bax, əl qaldırdı. Yəqin qazi əmisinə təşəkkür edir burada. Bir daha təşəkkür edirəm. Və demək istəyirəm, bu qədər adam var, bu qədər zəng etmək istəyən var. Ona görə sabah verilişi ayıracam buna və bütün zəngləri qəbul edəcəm. Səfa ana, sabah dəvətlisiniz, xayiş edirəm burada olun. Danışdıq mı? Mən də gələcəyəm onda. Elə mi? Gəlin, yaxşı. Gəlin, hamınız gəlin. İnşallah sabah biz hansı torpağın da götürüləcəyi ilə bağlı Arzunun da qərarını eşitmiş olarıq. Arzu, yenə deyirəm, sənin vəfadara son sözlərini də mütləq eşidəcəm. İndi keçirəm Əzətə. Bu qadın düz 39 ildir ki, rəsmi formada cavab gözləyirdi. Allah, qadın yanan yedimədik ki, siz
də Fatıma xanımla birləşmisiniz? Mən Fatimə xanımla... Birləşmisiniz deyim, biz bilək. Birləşməmişəm. Sadəcə ona ana olmağa imkan verməyiblər. Ona? Ona. O istəsəydi olardı ama. Fatimə xanım, bax yenə deyirəm, qayıdaq o illərə, evdə durumlar başqaydı. Ata sözünün kəsəri başqaydı. Evladını belə əlindən alsan, qızın atıya cavab vermək haqqı və hüququ yox idi. İki qardaş qanlı döyüşürdü. Mən o xanımla reklam arası filan danışıqların hərəkətlərini görürəm. Ondan heç kəsin övladını ala bilərdi, nə də ona heç bir kəs kimi onu bəlkə deyirəm. İllər belə edib. Onu yəqin yani illər belə 39 ildə insan bir dəfə övladınla maraqlanmayıb mı? Bugün artıq yaşa dolub. Artıq haldan düşüb, indi buna övlad lazım. Siz niyə camatın gözündə onu salırsınız? Çamadanlarla məktubları var onun. Övladı üçün o insanda, o hanımda gətirən analıq hissi yoxdur. Gətmişəm elə burada bilir, Lalə xanım gülübülür. Bura gəldiyi zaman gəl başına kraska qoyub gəlmir. Sən iddiam edin. Qoy nə qədər danışır, danışsın. Gördünüz, nə qədər danışır, danışsın. Ya, ekspertə belə kimi olmaz, əlbəttə. Çünki o adamda analıq hissi yoxdur. Yaxşı, mən bir söz deyim. O elə danışırsın, başı... elə bir ki, milyoner axtarmağa gəlib. Yox, bu elə bir ki, bəzvəli adam axtarmağa gəlib. Bu dəqiqə, Fatimə xanım. Fatimə xanım, başa düşürəm sizi. Amma çarə bu deyil. Yəni, başı bu dəqiqə dümmaq olsa nə dəyişəcəkdi ki? Ən azından bu insan necə əli gəlib? Fatimə xanım vardı bizim. Necə əli gəlib ona? Analarımız 50 yaşa gələn kimi. Adam. Mən deyim, bax 50 yaş gəldi, get sən pensiyonersən. Sən toyda oynaya bilməzsən, sən hesabında gedib ərinlə yemək yiyə bilməzsən, siz eləyirsiniz, siz eləyirsiniz, o dəqiqə analarımıza deyirsiniz ki, özünə baxma, ged ancaq bozbaşı yedi. Ki, əcəb eləmişsən uşağını atmışsan, əcəb eləmişsən uşağını atmışsan, saçını qaraldı da pisdir. Hər bir xanəlim, bu adam, hər bir xanım, özünə baxmalıdır. Analıq hissi yoxdur. Hardan bilirsiniz, hardan bilirsiniz? Elə bir ki, bir yerə onun simasına bakın, baxın, bəs sizin kimi insanlar, xayiş edirəm, bu pozisiyanı, yanındakı Pakistaniyaya baxsın, ağlasın, Arzuya baxsın, ağlasın, ağlasın, əlbəttə, övladına güclə nəyə bilər. O 39 ildə ağlayır. Ana odur, o da ana. 39 ildə ağlayır. Aydın, baxın, çox ağlayır. Mən keçən dəfə də demişdim, yenə də demək istəyirəm təkrar. Aydın xan əlim, mən bu sözü, Aydın xan əlim, bir də təkrarlamaq istəyirəm. Mən sizi başa düşürəm, Güney xanım, Fatimə xanım, çox yaxşı başa düşürəm. Mənim də anam dişi ilə, caynağı ilə saxlayana, mən bunu başa düşürəm. Diriyə də bəli, rəhmət üçün, Allah dəyməsin, təşəkkür edirəm, sizin də var, bütün cümlə analara. Cümlə, analar baş tacıdır, müqəddəsimizdir. Amma mən yenə deyirəm, baxın, analığın nə baxçası, nə məktəbi, nə universiteti olmur ki, oxuyasan, diplomla bitir, olmur, bu ya olur uşaq dünyaya gələn kimi, ya da öldür olmur. Yoxdur, olmur. Bu qadında yoxdur. Ola bilər ki, bu qadında yoxdur. Ata qorxusu və xofu daha güclü olub. Xof, bəli. Əmisi ilə atasının qanlı bıçaq olması. Uşağa baxmaq istəməyir. Ata rəhmətə gedəndən sonra niyə axtarmadı? Ata rəhmətə gedəndən sonra axtarıb bir topada kağızları var. İndi o kağızları 3-4 ildə yığıb o. İkinci həyat yoldaşına da onu yenə atası verir. Ana qədri bilməyən amma sıraya düzüb ərə getməyi bilir. Verirsəm indi yer ərə gedər. Atası, atası. Cəmi bircə dəfə ərə gedib. Adam rəhmətə gedib. Bu dəqiqə inanın ki, elçi çıxsa yenə gedər. Biz müsəlmanıq da, ölünün arxasınca danışmırıq. Allah rəhmət eləsin, rəhmətə gedib. Amma qızının həyatını da məhv edib, gedib. Tamam, məhv eləmir, diri-diri öldürüb onu. Rəhmətə gedib. Diri-diri əzəməti öldürüb. İnşallah, Allah ondan da yaxşı eləsin, üzündən qan da var. Ay Fatma xanım, siz pedagogsunuz. Ölən mənəm odur. O əzəmət hamı bir həftədir, biz iki həftəni görürük də. Aydın xan əlim. Siz nevroloq, nə deyirsiniz, deyin. Nevroloq nervləri yerindədir. O xanımın nervləri yox, mərkəz sinir sistemində problem var. Amma mən sizə bir söz deyim. Mənim övladımı əlimdən alsalar, mənə ikinci dəfə ailə qurmaq, nə bilim, aparım istusiyaya gezmək, mənim ona heç... Həbəsim olmaz. Ay, Günel Ümit. Günel Ümit. Qadından yaş soruşmurlar. Neçə təvəllüdsüz? 81. 43 yaşım var. 81-ci il ayrı. Bu da 85-də uşağı dünyaya gətirir. 2025 ayrı.
Vəlixan, analıq gün ilə dəyişmir ki. Amma o vaxtı valla belə deyildi. Ata deyirdisə, bitdi, bitirdi mövzu. Günel xanıma, Fatimə xanıma nə var? Rahat şəhər uşaqlarıdır. Şəhərdə babaları, nənələri, ataları, əmiləri, hamısı onların. Sizin və savadlıdırlar. Amma əzəmət belə deyil axı. Bəli, mariflənmə yox idi. Başa düşürəm. Ay Səfa ana. Yaxşı. Sizin övladınızı almaq olardı sizdən, Səfa ana. Necə? Sizin övladınızı almaq olardı sizdən. Yox, indi hər kəsə. Ay Lalə xanım. Hər kəsə nə olur? Biz də onu deyirik. Balasını götürsən istəyə yerə gətirirsən. Qaça-qaç oradan gəlir səni cırmaq. Mən deyirəm. Aparır harda qoyur orada xanımlar. Mən sizi başa düşürəm. Nə deməksən sən Fatma xanım? Bu uşağını satıb da həmişə demişəm. Siz bütün sözü gətirirsiz, çıxardısa onun sürəki. Gəl bir satsın da aydın. Uşağını satıb. Hə, o dəfə verilişdə dedi. Siz dediniz verilişdə. Ümumiyyətcə uşaq nədə anlayışı yox. Baxın. Bugün də uşaq ona baxsın. Siz yenə də güclərin yanında olmaq istəyirsiniz. Allah uzaq eləsin. Kasımın və köməyə ehtiyacı olanlar. Kasım olmaq, güclü olmaq demək deyil. Səfa xanım çox gözəl söz dedi ki, bunu hamı evdəmişə deyir. Bir daha xatırlatdı ki, hər ziyanda bir xeyir vardır. Biz niyə düşünmürük ki? Çünki bu əmsi oğlun dərdə idi. İki qardaş, yəni atası ilə o qardaş düşmən, çünki qardaş oğlu qardaş oğlunu bədbaxt edib. Nə bilirsiniz, bəlkə ata əsəbdən deyib ki, verməsəm boğub öldürəcəm, tələf edəcəm. Bəlkə o uşaqların həyatını xilas etmək üçün, yox, niyə ki? Niyə bəlkələri gizlədirik? Elə bir şey olsaydı, hanım çoxdan deyərdi onu. Yox, uşaqları qırmaz kimi onun üstünə vurublar. İnanın, bugün onun qızı Allah uzaq eləsin. Xəstə bir formada, yazıq bir formada ortalığa çıxsa, o ana sevinməyəcək, o uşaqdan yer gələndə çıxmayacaq. O tanımadığını, o gözləyir ki, onun qızı bugün avtobusda bir qızı götürmüşdür bir adamdır. Ay Lalə xanım, niyə dinmirsiniz? Avtobusda götürməmişdir. Hətta onun uşağı üçün hərbiyə gedəndə qurban da kəsmişdir. Başdan əyğunu kendirib yola sallam. Başqasına baxır, çünki onun həsrətini onda axtarır. Və mən istəyirəm nəhayət ki, cavab oxuyum. Yenə deyirəm, bu cavabdan sonra biləcəyik ki, bu iş bitdimi, yoxsa yeni cığır mı başlayır? Uşaq tapılmayana qədər biz sənin yanındayım. Mən o qızın tapılmağını heç istəmirəm, rahat həyatının pozulmağını istəmirəm. 39 ildir. Azərbaycan Respublikasının Səhiyyə Nazirliyinə biz mart ayının 11-də məktub ünvanlamışdıq və ayın 11-də də həmən məktuba daxil olur ora, baxılır və bugün bizə cavab gəlir. Və mən istəyirəm həmən cavabı qısaca məğzindən, qısaca və bir cümlə kifayət edəcək ki, biz uşağın OMD-də dünyasını dəyişdiyini mi, yoxsa kiməsə verildiyini mi bilmiş olaq. Beləliklə, Səhiyyə Nazirliyinin rəsmi məktubunda yazılır ki, Azərbaycan Respublikasının Ailə Məcəlləsinin 130-cu maddəsinə əsasən vəkillər indi nə demək istədiyimi bildilər. 130-cu maddəsinə əsasən övladlığa götürmənin sirri qanunla mühafizə edilir. Çox gözəl, mən dediyim məsələ. Şükür. Siz Allah çox bir qızı, yazıqdır. Çox gözəl, qızın düzəni var artıq, həyatı, hər şey gözəl. Yazıq deyilmiş. Yazıqda mənim uşağım var, Lalə xanım. Qızının sağ olma ehtimalı olur. Ayağımla öpüm, Lalə xanım, qurban olun, oxuyun, oxuyun. Uşaqlığa verilirdi. Qurban olaram sənə. Yəqin ki, elədir ki. Qurban olaram. Elə bir. Bax, mən sənə oxuyum. Yaxşı. Bu bir ehtimaldır. Və ən azından bizə ümid yaradır ki, Sara sağdır və evlatlığa verilir. Qurban olum, Lalə xanım. Yox, əstəğfurullah. Qurban olum, Lalə xanım. Əstəğfurullah. Amma valla adam həyəcandan əsri. Sağ ol, Əli dayı. Cümlə balaları. Ay dostlar, 39 ildir. Saxlamaq üçün hamıya Lalə xanım lazımdır. Analıq hissinə Lalə xanım lazımdır. Fatimə doğuzun adı. Başqa söz deyirəm.
Vəzifəli şəxslər. Fatimə xanım. Övladın əlindən verib bu şəxslər. Vicdanla yanaşın. Ay can. Ay can. Ne olar bana da bak dana, bana da bak. Oy anam. Lale xanım. Sənə sabah xəbər deyəcək Şəfiqə xanım. Bana da bak dana, ne olar. Bana da bak dana. Allah. Hamının balası canım. Allah. Necə gözləyirəm o günü, necə gözləyirəm, necə Pakizan. O bizi yaxdı eləyən Allah haqqı, yalan deyən Allah sabaha çıxartmasın. Təpəmdən dırnağıma bədənimə səhvdir. İmam Hüseyin ağam haqqı, mən dünən gecədə 3 gündür yata bilmirəm. Demək xəbər veriləcəkdi nədir? Elə bir kürəyimin arasında od qalanıbdır. İndi bildim də salamatdır. Allah hamımızdan razı olsun. Səhvim də varsa bağışla yenə, qurban olaram. Sən mənim balam yerindəsən. Sağdır qızım. Allah sağ ol. Mən sənə bir şey demirəm. Amma mən də dururam ayağa. Səni təbrik eləyirəm. Fatimə xanım. Bax sən təbrik et. Təbrik eləyirəm səni. Sənə qurban olaram. Sənə qurban olaram. Amma qulaq as. Qoy getsin xoşbəxt olsun. İşin yoxdur qızım. Mənim heç nədən günahım yoxdur. Allahın altında. Bunları bir nədən bir dənə yaxşı şair olaydı. Yaxşı şair olaydı. Mən Lalə xan danışır. Gəl əyləş, çünki Pakizə anaya çox təsir eləyir burada olanlar. Pakizə ana, o bir anadan mən çox heyecanlı. İdarə etməni itirirəm, çünki anca ona fokuslanmışam. Sənə gələcəm, gözün aydın. Ən azı bir xəbər var. Qurban ən azı bir xəbər var. Sənə qurban olam, ay Lalə xanım. Sənə qurban olur. Ay sən, estağfurullah, estağfurullah. Sənə qurban olam, ay Lalə xanım. Eşitdiniz Pakizə ana nə deyir? Çön deyir o tərəfə, ona xəbər ver sonra. Sənin qadağalım, sənin qadağalım. Oh, sağır, əyəqin altındır. Lalə xanım, mən aydım, mən hökumət 220 manat verirsin. Deyirəm, hiç şümanlar sözümə işinməsin. Onun tən yarısına, zobun lobu demirəm. Tən yarısına səhv dərmanına verir. Öz də dərman kətdə dur, Allah göndərə, qızır quran haqqı. Bakı şəhərində 28-də aptekin adı Saf Həftəkdir. Nə olursa olsun, bu iki qara örpəkli ananın yanındayam. Axıra qədər də mübarizəmi aparacam. Hər ikisi balasından xəbər gözləyir. Dəridən qabıqdan çıxacaq. Amin, Allah bağlı qapısını açsın. Allah. Bu Ramazanda adətən əl açaram, adətən valideynlərimə, aləmə, əsgər qardaşlarıma, dualarıma Allah. Əlavə olunanlar var. Pakizə anadır, öndə gəlir. Pakizə ananın göz yaşı dinsin istəyirəm. O yarası soyusun istəyirəm, qaysaq bağlasın. Allah, ümidim var, bura Amin. Gəlmişəm, Allah. Ümidim, həyatda tək olan əzətin, sağ qalma ehtimalı olan qızının tapılmasını istəyirəm. Allah. Estağfurullah, estağfurullah. Elə arvadı yola salın, elə bir günən ki... Sən qadın. İnan, 11 ayın sultanıdır. Sən qadın. Bu ay elə sən bir qadın. Aydı ki, Allah hər kəsin ürəyində nə arzusu var ona keçsin. Amin ağa, ya İmam Hüseyin, o göydəki amin. Bir tək Allahımız. İmam Hüseyin xatirinə. İlahimiz, Allahımız. Alalə xanım, 80 yaşında kişinin ürəyi tutur aparırlar həkimə. Aparatın altına qoyurlar. 24 saatdan sonra dirilir. Ayılır. Deyirlər ki, mimmat keçirməlisən. Ağlayır. Həkim deyə gər yoxdursa, 3 dəfə keçirəsən, 300-300. Deyir, yox, pulun var nə qədər desən. Mən deyir, o qədər pis adamam ki, 80 il mənə Allah pulsuz nəfəs verib. Onu mən başa düşməmişəm. İndi 1-24 saatə 1000 manat pul istəyirlər. Günel xanım, bu gözəl bir sözdür, ha. O göydəki Allah xatirinə, Pakizə anaya da, Əzət ananı ki, sağdır. Ona da sən yox yerdən bu ayın axırına qədər sənə xəbər gəlsin. Amin. Amin, Allah amin. Amin, ağa yaymam Hüseyin. Hamını buradan şad geri qaytar. Ağa yaymam Hüseyin. Nə edək ki, mənim iki əlim var. Can, bu analardan can. Tutub Aytəkinə yaxınlaşa bilmirəm. O da bacıdır, için-için ağlayır. Bacılar qardaşların çox istəyər. İnşallah onun da qəlbi tapılan xəbərlə, veriləcək xəbərlə soyuyar ovuna. Mən də gedim, əziz gündür gedim. Hamı səni bir, Lalə xanım, sonra yadımdan çıxar, hamı səni bir, sən niyə sevdi? 44 günlük müharibədə siz hər dəfə çıxış eləyirdiniz. Torpaqlar alındıqca əsgər salamı verirdiniz. Heç kim sizin kimi əsgər salamı verməyir. Valla, hamı...
Allah ona, razı olsun. Ona hamı sizi onda sevdi. Çok sağ ol. Xan. Anam çok Lala sağ ol. Çok sağ ol. Biz bu... Bəli, biz bu verilişlərdə də... 4 gün. Təsir dairəsində də, bəli, birinci studiya müharibə dönəminə təsadüf etmişdi. 44 gün biz hər gün bir il müddətindən sonrası da post müharibə dönəmində də hər gün əskərimizi salamlayaraq sağ ol əskər, var ol əskər deyirdik, varlığına şükür əskər deyirdik, Ali Baş Komandan deyirdik. Bugün də təsir dairəsində düzdür, format dəyişib sosialdır, amma mənim məqsədim heç dəyişməyib. Allah vasitəçi qismində bu bəndəni, Lale adlı bəndəsini seçibsə, mən bu misiyanı şərəflə, kişi qızı kimi, ləyaqətlə yerinə yetirməliyəm. Allah səni qorusun, Lale. Cümləmizi və mən çox istəyirəm ki, bu anaların göz yaşı dinsin. Bu verilişlərin həqiqətən də xeyirxalq misiyası, xeyirxalqlıq yükü çoxdur, ağırdır. Çoxdur. Çoxdur, hədsiz çoxdur. İnsanların sağlamlığının təmin olunmasında, bax bu anaların göz yaşının silinməsində, Hüseyin kimi balalara dayaq olunmasında çoxdur bu verilişlərin xeyirxalqlıq misiya payı. Və yenə deyirəm, nə qədər ki varıq, hər gün səslənir bizim çarxımızda. Nə qədər ki, mən özüm buradayam, özümə cavab deyəm də, insan ancaq öz yerinə söz verə bilər. Nə qədər ki, mənim simam, mənim ruhum. Dəyişməyib. Nə qədər ki, mən Allahımı tanıyıram ki, bu ömrü boyu belə olacaq, burada heç nə dəyişməyəcək. Burada həmişə haqq qalib olacaq. Çünki haqq nazilər üzülməz. Sizin də haqqınız üzülməyəcək. İnşallah. Sağ ol, sağ ol, sağ ol. Sənə də söyləsən, ay partizana. Bilginən ki, kimincə evində evlatına verilir. Bilimdə, bilim dünyada mən... Ged ondan... Bir adam yoktu ki bunun yanında bilecekken çay verir buna. Yoktu kimsesizdir. Demirəm, bir sesim çıkacak, düşmanlar işleyecek, sözüm var demirəm. Düşmanlarım işleyecek. Ama en azından bu cümleni eşittik. Bu bize 39 yıl sonra Allah'a kurban olup, çok ümit üzülmürse üzülmez. 39 yıl sonra bir tumurcuk, bir fidan. Ben inanırım. Bu fidan çiçek kimi açılacak. Biz Sara'nı tapacağız. Tapasan. Tapacağız. Mən indi istəyirəm məktubu sona qədər oxuyum. Bildiririk ki, Azərbaycan Respublikasının Ali Məcəlləsinin 130-cu maddəsinə əsasən, evlatlığa götürmənin sirri qanunla mühafizə edilir. Bununla yanaşı, Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 175-ci maddəsinə əsasən, övladlığa götürənin iradəsinin ziddinə olaraq övladlığa götürmə faktını xidməti və ya peşə sirri kimi qorumağa borclu olan şəxs və ya digər şəxs tərəfindən tamah, qisas və ya s. niyyətlə yaymaq cinayət məsuliyyəti daşıyır. Qeyd olunanları nəzərə alaraq, vətəndaş, bax buranı diqqətlə qulaq as, çünki sənlə, Əzət xanım, burdan davam edəcəyik bu cümlədən. Qeyd olunanları nəzərə alaraq vətəndaş bu və ya digər halların araşdırılması üçün məhkəməyə müraciət etmək hüququndan istifadə edə bilər. Səninlə birlikdə məhkəməyə müraciət edəcəyik, Əzət qanım. Amin. Allah əşkəm. Şükür içində olasın. Amma səni əmin edirəm ki, məhkəməyə müraciət edənə qədər bunu edəcəyik, rəsmi budursa bunu edəcəyik. Amma... Ombudsmandan, aparatından da cavab gözləyirəm. Bəlkə də heç məhkəməyə ehtiyac qalmadı. Ombudsman da bu faktı təsdiqləyərsə, ki oradan zəng gəlmişdi, belə bir hal olarsa, 2015-də zəng gəlib, uşaq evlatlığa verilib deyə. Bu da təsdiqini eyni cür tapıb gələrsə, mən onun axtarışına başlayacağım. Çünki bir də əmin olacağım ki, sağdır və evlatlığa verilmişdir. Və inanıram ki, bir gün bu studiyada amin, Allah, Əzət xanım, sən Saranı görəcəksin. Amin, Allah, amin. İnşallah, inşallah. Səbinə xanım da yaxşı qızdır. Çünki burada... Bəzən qanunvericiliyin bəndlərini bizim qabağımıza qoyurlar. Əlbəttə ki, qanun qarşısında hər kəs eyni hüquqa malikdir. Qanun nəyi tələb edirsə, biz onu qəbul edirik. Amma gəlin bir məsələni də burada aydınlaşdıraq. Qanunlar daş deyil ki, qanunlar da dəyişilir, düzdürmü? Parlamentdə tez-tez onlar dəyişilir.
Mən başa düşürəm 18 yaşa qədər, 20 yaşa qədər hansısa bir insana sən doğma deyilsən, sənin anan var ya götürülməsən demək olmaz. Bu uşağın psixologiyasını poza bilər. Zaten 40 yaşı var bu. Sizin dediğinizden belə çıxır. 40'a yaxın. 85. il aprelin 7'si olur. 40 yaşı var ey Lale xanım. Bunun da haqqı var və o ne? Uşağın da haqqı var ki, anasının doğma anasının kim olduğunu bilsin. Doğru. Ona görə Əzət xanım bir də müraciət et. Bu tarixdə Kürdəmirdə doğulan buyur özün müraciət özün et kızına. Qoy yadıma düşdün, nətər deydim ay Allah. Denə ki, 85 dünyaya... aprelin 7-sində mən əzbərləmişəm. Lalə xanım başa düşdü. Mənim 1985-ci ilin aprelin 7-sində, 1985-ci ilin aprel ayının 7-si dünyaya övladım gəlib. Kürdəmir rayonunun doğum evində. Ailə münasibətimiz alınmadığı üçün dədəm o uşaqları gətirdi, verdi uşaqlar önə. Hansı uşaq idi bilmirəm, dədəm maşınla gətdi məni. Mən otdum maşında, getdi danışdı, apardı verdi, haradı bilmirəm. 2 ay yarım çəkərdi, 3 ay çəkərdi, gəldi uşaqların dalıcan götürüb aparmağa. Əzət xala, bunların hamısını bilirik, qızına müraciət et. Sara, adın Sara qalıbsa, məni eşidirsənsə, bu təvəllüddə doğulmuş. Mən sənin ananam, mənə... Sarı gəl deyə müraciət et. Səsimə səs ver. Sara, səni səsləyirəm deyə qızına müraciət et. Sara, səni gəzirəm bala. Biz əzbər bilirik artıq. Sara, səni gəzirəm. Gəzirəm mən qızım Məmməd ol Sara, Ağa Hüseyn qızın gəzirəm. 85-ci ildə aprelin 7-si, 85-ci ildə aprelin 7-si Kürdəmir rayonu doğum evində dünyaya gəlibdi. Ailə münasibətimiz alınmadığı üçün dədəm apardı, verdi uşaqlar önə. Mənim əlimdən heç nə gəlmirdi. Heç nə gəlmirdi. Uşağın tamı nədir, mən bilmədim. Uşağın tamı nədir, heç öyün içində gündə söz, söhbətdi. Nəsə danışmıram keçin söhbətləri. Aldı, apardı, verdi. 3 aydan sonra gəldi qaparmağa, oğlanı verdi, dedi ki, qız yoxdur. Sarı, eşidirsən sən mənə səsimi, səsimə səs ver bala. Mənim evladımın adı olubdur, Məmmədov Sarı Ağa Hüseyin qızı. Əgər o adı olubsa. O vaxtı bizim rayon Sabirabad olubdur. Rayon Sabirabad olubdur, amma uşaq Kürdəmir öndə doğulubdur. Sabirabad rayonu Padar kəndi olub o vaxtı, Sarı uşaqlar öynə qoyanda. Tamam, aydındır. Aydındır, hər hansı bir yenilik olarsa sizə xəbər verəcəyik. Ən çox da xəbər vermək istədiyim Pakizanadır. Onun üstündə neçə adam bura gəlibsə, özü də şokdaydı, çünki kim gəlirdi axtarıram, heç yarım gün keçmirdi, bir gün deyirdik, tapdı, verirdik, çıxıb gedirdilər. Bir tək Cavid işidir ki, 4 ildən çoxdur, təhsil dairəsində də 2 aydan çoxdur ki, uzanır. Amma prokurorluq əməkdaşları, vəkilimiz Şəfiqə xanıma demişdilər ki, 4-cü gün ictimaiyyətə məlumat verilməsi üçün sizə bir xəbər verəcəyik və sabah biz təhsil dairəsində həmən bu xəbəri İctimaiyyətə, yəni bunu çox izləyirlər, gözləyirlər, saytlar yazır, cəmaat YouTube-da şərh yazır, Cavidlə bağlı nə olar xəbər ver deyə bunu edəcəyik. Və Arzu ilə bağlı sabah bütün, daha doğrusu Hüseynlə bağlı deyim, bütün telefon zənglərini alacağım. Bir mesaj var, bununla da efirdən sağollaşıram. Salam Lalə xanım, mən Qarabağ qazisiyəm. Arzu və Hüseyn üçün pensiya kartımı verəcəm. Tək özlərini rahat hiss etsinlər. Bax, belə oğullar var, vəfadar, vəfadar, indi utan başını çıxartma, belə oğullar var.